Salam əziz dostlar, əziz tarix sevərlər. Bu videoda mövzu Səfəvi İmperiyası haqqındadır. Səfəvi İmperiyası da bütün padşahların hakimiyyət dövrünə toxunmaq istəyirəm. Bəzi xüsusilərdə öz fikrimi bildirmək istəyirəm. Baxanda Azərbaycanda qurulu ən böyük imperiya oldu da, Səfəvi İmperiyası. 235 il mövcud oldu. Ümumiyyətlə Səfəvilərə baxanda, yəni Səfəvilər təxminən 13-cü əsrdə başlayır da, Şeyx Səfin vaxtından hakimlik, Ərdəbil hakimliyi, sonradan imperiya çevrilənən sonra cəmi baxanda 500 ildən artıq mövcud oldu da demək olar ki. Azərbaycanı idarə etmiş ən uzun sülalələrdən biri idi demək olar ki, Səfəvilər. Nə demək olar ki, 10 padşah idarə, yəni 11 yazılı əslində baxsa 10 padşah idarə elədi bu 235 ildə. İki şah İsmail olub, iki şah Təhmasib olub, 3 Şah Abbas olub, 1 Məhəmməd Xudabəndə, 1 Şeyx Səfi, bir də ki, onu deyim, bir də ki, Şah Səfi, bir də ki, bir də ki, Şah Hüseyin. Amma Şah Süleyman, yəni mənbələrdə bilir ki, Şah, 2-ci Şah Abbasın özü idi. Sadəcə, 1-ci Şah Abbas adın taxta çıxandan sonra o qədər böyük bəlalar oldu ki, ölkədə artıq taxtdan enib, yenidən taxta çıxdı. Hansı bu görünməmiş bir hadisə idi. Çox nadir hallarda belə şeylər olur. Həm də bir şey fikir verin ki, əziz dostlar. Birinci Şah İsmail güclü şah idi. Məsələn, bir çox rekordları sadalamaq olar da. Məsələn, gələcəkdə videonun gedişatını sadalayacağım. Ən güclü qüdrətli Azərbaycan hökmdarlarından biri idi. Birinci Şah İsmail. Amma ikinci Şah İsmail çox zəif olub, bir il hakimiyyət olub. Fikir verin. Birincilər güclü olub, ikincilər zəif olub. Birinci sonra Təhmasib çox güclü olub da 53 il hardasa idarə elədi da Səfəvi imperiyasını. Bilmirəm, son min ildə demək olar ki, bu Azərbaycanı bu qədər idarə edən, bu qədər 53 il idarə edən bir padşah mən tanınmış şəxsən. Bəlkə Alban Atropatena padşahları sırasında var bu qədər. Hətta Cavanşir də 39 il bu qədər heç hakimiyyətdə olmamışdı. Biraz az zəif yazılıb, yəni Albaniya Atropatena tarixi də çox qədim olduğuna görə. Amma birinci Şah Təhmasib sözüm bundadır. Güclü şah olub, çox qüdrətli olub. Doğru olmaz. Ölkəni qorudu, dağılmağa qoymadı. Ətrafdakı düşmənlərə qalib gəldi müxtəlif üsullarla. İkinci Şah Təhmasib çox zəif. Onun vaxtında ölkədə dəhşətli münaqişələr oldu. Hər tərəfdən düşmənlər Səfəvilərin üzərinə yürüşlər edirdi. Ölkə kasıb idi, bədalar, müharibələr, hər şeydə çox ölkə çox zəifləmişdi dövlət həddən artıq. Sonra birinci Şah Abbasın vaxtında ən qüdrətli vaxt idi Səfəvilər dövlətinin. Sonra baxanda üçüncü Şah Abbasın vaxtında amma ikinci üçüncü. Yəni artıq o qədər də gözü deyildi. Əsasən də üçüncü Şah Abbasın. Yəni həqiqətən də qələbədir. Birincilər güclü olub, ikincilər, üçüncülər belə zəif. Ümumiyyətlə baxanda Şah İsmaildən başlayaq da 20 il hakimiyyətdə oldu. Məsələn, 7 açıq döyüşdə qələbə çaldı. Onun vaxtında azı 15 qələbə, hansı ki mən bilirəm. Bəlkə bundan da çoxdur. Mən bildiyim bu qədərdir. 15 qələbə çalıb Səfəvi ordusu, Qızılbaş ordusu. 7-sini özü açıq meydan döyüşündə qələbə çalıb. Sonra 8-sində hardasa əmirlər qalib gəlir. 15 böyük qələbədir. Şah İsmailın dövründə təxminən Qızılbaş ordusu 3 dəfə məğlub oldu. 2 dəfə Osmanlılara, bir də ki Şeybanilərə. Şah İsmail ümumiyyətlə baxanda həqiqətən də ən böyük sərkərdələrlə, məsələn, Makedon İskəndərlə müqayisə olunacaq bir şah idi həqiqətən. Onun döyüşlərinə baxanda dəfələrlə bir döyüşlərdə düşmən orduları ondan bir neçə qat çox oldu. Məsələn, Şirvanşahlarla döyüşlərində yazılıb mənbələrdə bildirir ki, Şirvanşahlar 30 minə yaxın, yəni 26 minlik qoşun çıxarmışdı. Onun Qızılbaş ordusu 7 min idi. 4 dəfə çox. Yəni bununla darmadağın edir Şirvanşahlar. Fərrux yasa Şirvanşah öldürüldü. Şimali Alqonlar dövlətinə qarşı döyüşəndə Əlvət Mirzənin 30 minlik qoşunların üzərinə yürüş eləmişdi Şah İsmailin. Bunda da 4 dəfə çox idi Şah İsmailin ordusu. Şah İsmailin, daha doğrusu Alqonlar ordusu Şah İsmailin ordusundan 4 dəfə çox idi. Sonra Cənubi Alqonlar dövləti üzərinə yürüyəndə Şah İsmailin 12 minlik qoşunla yürüşə çıxmışdı. Amma Murad Mirzə 70 minlik ordu ilə qarşısına çıxmışdı Şah İsmailin. 5 dəfə
Ne kadar? 5-6 defa çok elleri artık. Sonra Şeybani Han'la Kazak Han'ın ordusu deyilene göre Şahsımal'ın karşı ortası olan dövüşte. Yazılıp ki Şahsımal 30 bin ordusu olur ama Şeybani Özbek Kazak ordusu 200 bin satırdı. Gör 7 defa özünden çok. Yani bazı bir serkedeler var ki həqiqətən də. Mesela Makedonya İskender kimi, Sezar kimi serkedeler var ki yani onlar için o kadar da əhəmiyyətli deyil. Ona karşı döyüşen ordunun sayı ondan 5 defa, 7 defa çoxdur. Yani onlar həmişe qalib gəlirlər. Gücü, bir sözden gücü sərkərdər üçün bu problem deyil. Şahsmalda nadir bir şahlardan ki 4 defa, 5 defa, 6, 7 defa özündən çoxuydu düşman oldular. Ama həmişe qalibə çalırdı, həqiqətən də. Ümumiyyətlə, o da həmin dövrdə qızılbaş olsun da ruh yüksəkdir, çox yüksəkdir. Ama həqiqətən çox tərifə layiqdir Şahsmal. Bu mahir sərkərdə olduğunu, nə qədər mahir sərkərdə olduğunu göstərir. Ümumiyyətlə bir şey də deyim ki, fikir verin. Şahsmal taxta çıxanda 14 yaşı olub da 1501-ci ildə. Şah Təhməsib də taxta çıxanda 10 yaş olub. Şah Abbas taxta çıxanda 16 yaş olub da. Bəzi dövlətlər də var ki, məsələn Osmanlı İmperiyası Sultan Süleymandan sonra gənclər belə 10-14 yaşlı sultanlar, padşahlar hakimiyyətə taxta çıxanda problemlər olur, müharibələr olur, müharibələrdə daxildə çoxlu münaqişələr olur, müharibələr uduzurlar. Amma Səfəvilərdə bunu görmək olmur. Şah İsmayıl gənc olsa da, neçə döyüşlərdə dalbada düşmən ordularını darmadağın elədi. Şah Abbas da belə olur. Təhmasib də belə olur. Şah Abbas Şəki hakiminin o qoşununla, Şirvanşahlarla, sonra Əlvənd Mirzənin ordusuna qarşı çıxanda 13-14 yaşı olub. Təhmasib də Şeybanlara üstün gələndə kim birinci Təhmasib 14 yaşı olub 1528-ci ildə. Şah Abbas da çox gənc olub. 16 yaşında hakimiyyətə taxta çıxdı 1587-ci ildə. Artıq 90-cı illərdə 95-də yoxsa 98-də artıq Özbəklərə qalib gəldi. Artıq yəni ki, Səfəvilərdə bu həqiqətən də taxta gənc yaşlarından çıxırlar. Amma həqiqətən üstün olur. Artıq Şah İsmayıl demək olar ki, bir döyüşü odur da, odursu da Qızılbaşlara qarşı, o da ki, bir çox tarixçilərin bildiyinə görə, o da silah olmuyor, ən çox ona görə. Həm də ki, bir şeyə fikir verin, bax, Şirvanşahlara qarşı döyüşəndə 26 mili qoşulan Şirvanşahlar çıxmışdı ona qarşı, 26 mili. Sonra 30 mili Əlvənd Mirzənin ordusu, 70 mili Murad Mirzənin ordusu, 200 mili Şeybani ordusu. Sonra Şəki hakimindən Dülqədir oğullarına bir o döyüşçülər Şahsmalın bilinmir ki burada onların qarşı ümumiyyətlə cəmi hesablayan Osmanlı İmperiyasının ordusunu hesablayanda ona qarşı 200 minliklər. Cəmi hesablayanda Şahsmala qarşı 600 minlik orduya qarşı döyüşür Şahsmal. 600 min eli. Bu həqiqətən də rekord yazır. Ancaq Babəklə müqayisə oluna bilər. Başqa Azərbaycan hökmdarlarla. Qısası, Şah Osmanlı hakimiyyət dövlət quruldu. Böyük ərazilər fəth olundu. Düz. Diyarbəkirdən demək olar ki, Heyrata kimi, indi dövrümüzdəki Pakistana kimi Səfəvilər imperiyası 3 milyon 500 min kvadrat kilometrdir, hansı ki ərazisi Avropa ilə müqayisə edəndə tam Qərbi Avropanın ərazisinə bərabərdir Şasmanın qurduğu Səfəvi imperiyası. Tam İslandiyadan, Portuqaliyadan, İrlandiyadan tutmuş, tam Avstriya, Çexiya, Polşaya kimi 22 ölkə var Qərbi Avropada. Görün, həqiqətən də nə böyük ərazi idi. O ki qaldı Osmanlılara məğlubiyyətinə toxunanda Şahsmal doğrudan da 40 bin Qızılbaş ordusu idi. Bəziləri deyir ki Osmanlı ordusu 100 min idi. Bəziləri deyir 200 min idi. Osmanlı ordusu 100 min, 200 min ordusunun yürüşə çıxırdı. Həqiqətən nəyə görə Şahs həmin dövrdə ümumiyyətlə baxanda Şahs Səfəvi imperiyası şimalda Özbək Şeybanilərlə döyüşürdü. Aslına baxsan bu Şeybani deyəndə Monqol dövləti idi. Aslına baxsan Şeybanilər yani Kızıl Orda'da taht uğruna mübarizadan qaçıb gəlmişlər de Orta Asiyaya. Şeyban Monqol, Çingiz Xan nəslindən o Şeyban. Hansı ki onun başını kəsdi. Şahsiman döyüşdə Mərv döyüşündə məğlub elədi. Oğlunu da hətta üstəlik Ubeydullah xanı məğlub elədi. Sonradan Şahsiman dövründə olmasa da Baburla müttəfiq olsa da hansı ki Babur Böyük Moğol İmperiyası. Babur da Çingiz Xan nəslindəndir. Böyük Moğollar da Monqol dövləti idi. Şeybanilər kimi. İki Monqol dövlətinə həmişə demək olar ki şimalda bir de şərqdə Səfəvilər döyüşürdü. Qərbdə o Osmanlı imperiyasından daim 3 ölkəyə qarşı. Şahsmal məğlub olmasının səbəbi ən çox ayan top yox idi bir çoxların bildiyinə görə. Həm də ki bundan əlavə həm də ki Şahsmal ordusu 5 dəfə az idi. Osmanlı ordusu başqa ordularla müqayisə olunmur axı doğrudan çoxluq Osmanlı ordusu dövrünün ən güclü ordularından idi.
Sonra ben de ki Şahismar ordusunun bir hissəsini Şeybanilərə qarşı Orta Asiyada saxlamışdı. Bəlkə təxminən 30 min, bəlkə də 40 min. Bir sözün 23 yıl hakimiyyəti dövründə bir çoxla da Şahismar onun məsələn o qədər böyük məğlubiyyətə uğradı ki, ondan sonra heç bir döyüşdə iştirak eləmədi. Amma yürüşə çıxmışdı. Sonradan Gürcü Osmanlı ordusunu məsələn Qızılbaş əmirləri 2 dəfə məğlub elədi. Sonra Şahismar dövründə Məmlük ordusu məğlub oldu Qızılbaş əmirləri tərəfindən. Daxil olan bir çox üsyançılar məğlub oldu. Sonra Şah Təlmasibin hakimiyyəti dövrünə baxanda 53 il hakimiyyətdə oldu. Həqiqətən də 4 dəfə Sultan Süleyman Azərbaycan yürüş elədi, amma Azərbaycanı əldə saxlaya bilmədi. Şah Təlmasib həqiqətən də güclü şah idi. Əgər zəif olsaydı, bəlkə Səfəvi imperiyası onun dövrünü dağılardı. Amma fikir verin, o ölən kimi demək olar ki, birinci Təlmasib vəfat edən kimi qısa bir müddətə türklər gəlib Azərbaycanı aldılar. Amma 53 il onun dövründə ala bilmədilər həqiqətən də. Gürcü şah olduğu elə bundan görünür. Düzdür, məhv edirdi Osmanlıların yollarını, məsələn, yürüş yolları Azərbaycan eləndə. Bəziləri bunu qınayır, yandırırdı, məhv edirdi. Amma Osmanlı ordusu həddən artıq çox olduğuna, gürcü olduğuna görə həqiqətən də düzgün taktikaydı bu. Doğrudan da belə bəzi dövlət var ki, belə strategiyaya, belə üsullara əl atır doğrudan da. Bəziləri deyir ki, ümumiyyətlə, birinci əsrdə 100 il güya ki, Səfəvilər Osmanlılara qalib gələ bilmədi. Həm də bir şey deyim ki, belə videolar çox da şasmalı türklər qınayırlar, şəri yaydığına görə. Əslən baxsan, bu keçmiş, yəni indiki dövrümüzdəki münasibətlərə yəni zərər gətirməli deyil. O, keçmişdə olan tarixdir. Tarixdə bütün iki dövlət, elə qonşu dövlət olmasın ki, bir-birindən müharibə etməz. Tarixdə belə bir misal göstərmək olmaz. Elə bir qonşudur. Kim olur olsun, elə olmasın ki, qohum millət olsun, yoxsa yox. Dünyada, istəyir Avropada olsun, istəyir Asiyada, Afrikada iki qonşu dövlət olsun, müharibə etməsin, belə şey olmuyordu. Ona görə də bəziləri də ümumiyyətlə qınayır ki, türkləri, Səfəvilər qınayır ki, Avropada xristiyanlardan müttəfiq olurdu. Əziz dostlar, müttəfiq həmişə uzaqda axtarırlar. Qonşu dövlət arasında. Osmanlıların müttəfiqləri kim olub Avropada? Hollandlar olub, Niderland Respublikası, Fransızlar əsrlərlə olub, İsveç olub. Hansı ki, onların qonşu deyil. Onların heç bir ərazi münaqişələri yoxdur. Müharibə qonşu dövlətə qarşı olur. Müttəfiq də uzaqdan axtarır. Onun qonşusuna qarşı demək olar ki. Bu, hər yerdə belə olub. Ha, Şah Təlməsin vaxtında bəziləri ki, güya ki, birinci əsrdə, 16-cı əsrdə olan Səfəvilər qalib gəlmir. Güya ki, Osmanlılara, amma Təhmasın vaxtında Əhləb döyüşündə də 2 dəfə azı qələbəsi var meydan açıq döyüşdə. Hətta 1700 1500 yox 1578-90-cı ildə 12 illik müharibədə həmin müharibədə də 3 dəfə meydan döyüşündə Səfəvi imperiyası döyüşü Qızılbaş qoşunları qalib gəlmişdi. Yəni Qızılbaşlar şərqin canı. Təhmasın vaxtında ayrı nə demək olar? O Qəndaharı əldə saxladı, Moğollar üstün gəldi, Şeybanları qalib gəldi, Osmanlıları Azərbaycan almağa qoymadı həqiqətən də. Sonra ikinci, həqiqətən güclü şah olub. Sonra ikinci İsmail, yəni bir il hakimiyyətdə oldu, çoxlu qətillərinə görə öldürüldü, mənbələr bunu bildirir. Sonra Şah Abbas, Sultan Məhəmməd Xudabəy zəif padşah olub, kör olub, qadını, arvadı idarə edib, onun vaxtında Azərbaycanı aldı. Artıq qısa, ona, uzun uzadı, nə demək olar artıq. Həmin vaxtda Osmanlılar Azərbaycanı aldılar. O, demək olar ki, 70 illik mübarizədən sonra da Şah Abbasın vaxtında keçəndə Şah Abbas həqiqətən də nadir şahlardan idi ki, dünyada bir Suvorov kimi bir açıq döyüşü uduzmamışdı. İkinci Sürfən döyüşündə. Ondan sonra Osmanlı imperiyasının dəhşətli darmadağını elədi. Ümumiyyətlə baxanda 1600-cü illərdən Səfəvi imperiyası günclənir, amma Osmanlı imperiyasında zəiflik çöküş görürük də. Sultan Süleymandan sonra artıq görürsən ki, fikir verin, 1566-cı ildə Sultan Süleyman vəfat edəndən sonra 66 rəqəminə fikir verin. Ondan sonra başlayır artıq Osmanlı orduları, döyüşləri uzmağa, müharibələrdə ucuzlar artıq. Avstriyalılara 1600-cü illərdən, sonra Polşa, Rusiya, çoxlu müharibələrdə ucuzlar artıq. Həmin artıq məsələn, Sultan Süleymanın dövründəki Osmanlı ordusu deyil. Yani Şah Abbas həqiqətən də ən böyük tarixdə onun demək 212 min o Azərbaycan ordusunu yarattı. Yani onun kimi demək olar ki, Azərbaycan dövlətlərinin bu qədər ordusunu görmək olmur. 500-ə yaxın top var idi Osmanlı Səfəvi ordusunda. Dəhşətli məğlubiyyətə uğradı. Əhməd həqiqətən də əgər türklərin məsələn möhtəşəm yüzili
16. əsrdə olsa, hansı ki möhtəşəm yüzyıl adlandırılar da, Səfəvi imperiyası üçün möhtəşəm yüzyıl artıq möhtəşəm yüzyıl əsrdir. Yəni 17-ci əsrdə Şah Abbasın dövründə. Hə, nə demək, o Şah Abbasın dövrü, hakimiyyəti dövründə böyük oğullara qalib gəldi. Qəndahar ələ, Şeyban ələ üstün gəldi. Portuqalları qovdu Hörmüz yarımadasından. Sonra Osmanlılara qalib gəldi. Həqiqətən Şah Abbasın vaxtında çox güclü idi o Səfəvi imperiyası. Ha, bəzilə deyir ki, bu İran dövlətinə görə çevirdi. İsfahan paytaxtı, paytaxtı İsfahan etməyə. Əslində baxsan belə deyil. İsfahan Səlcuq imperiyasının hətta paytaxtı olub. Sonra ayrı Şah Abbasdan sonra hakimiyyəti dövründə, sonra Şah Səfəvin vaxtında bəzi torpaqlar itirildi. Ən vaxtı çətin oldu Şah Səfəvi üçün də. Yəni Moğollar Qəndaharı almaq istəyirdi. Sonra Şeybanilər şimaldan, həmişə gözü Xorasan. Ümumiyyətlə Şeybanilərdən baxanda həmişə Xorasan uğruna mübarizə olub da Səfəvilərin arasında. Amma bir şey var ki, Xorasan deyəndə təkcə indiki İranın Xorasanı deyildi. Xorasan o vaxtda həqiqətən böyükdü. Türkmənistanın cənubu şərqində olan Mərv vilayətidir. Sonra Əfqanistanın Heyrat vilayəti hamısı bu İranın böyük bir Xorasanın daxili idi. Məşhət daxil olmaqla böyük bir ərazi idi. Şeybanilərdən Xorasan uğruna mübarizə gedirdi. Sonra Moğollardan Qəndahar uğruna həmişə mübarizə gedirdi. O əldən ələ keçirdi bu torpaqlar. Amma sonra Şah Səfəvin vaxtında Qəndahar, sonra Xorasan əldən saxlansa da, amma Bağdatdı, İraq, Ərəb İraqı da əldən çıxır. Sonra ikinci Şah Abbas, məsələn, açıq döyüşdə Moğollara məğlub olsa, yenə Qəndaharı əldə saxlayıb, dəfələrlə hücum elədilər. İkinci Səfin Şahın, sonra ikinci Şah Abbasın dövründə Moğollar dəfələrlə, ümumiyyətlə baxanda Qəndahar vilayəti həm Səfəvilərin ucqar vilayəti idi, həm də ki Moğolların ucqar vilayəti. Ona görə böyük açıq döyüşlər, orada meydan döyüşləri görmək olmur. Amma hər iki imperiya Qəndaharın öz ərazisində olmağını istəyirdi. Ümumiyyətlə baxanda Qəndahar vilayəti Əfqanistanın da Əfqanistanın 3 dənə vacib vilayətindən biri idi. Bir əsas Heyrat idi, Qəndahar idi, bir də Kabil idi. Amma ən çox səbəblərin Səfəvi imperiyasının tərkibində olur. Sonra Şah, ümumiyyətlə, həm də ikinci Şah Abbasdan sonra Şah Süleyman mənbələrdə bildi ki, elə ikinci Şah Abbasın özü idi. Yəni, o qədər bəlalar olub ki, onun birinci hakimiyyət dövründə. Ona görə taxtdan özü istəyənlə salını təzdən taxa, başqa adla taxta çıxdı. Yəni, bilməz Süleyman adını niyə götürürüm. Bəlkə də ki, Sultan Süleyman fikir verir ki, onun dövründə türklərin ən gözəl, möhtəşəm yüzyılı idi, o həmin adı götürür. Bəlkə də Süleyman Peyğəmbərin adı olduğuna görə o bu adı götürüb. Ümumiyyətlə, sonra Ruslara bir qalibiyyəti var. İkinci Şah Abbasın dövründə məsələn, Çeçenistanın möhkəmləsindən qoymadılar. Ümumiyyətlə, baxanda Şah Abbasdı, birinci Səfəvidir, bir də ikinci Şah Abbasdı. Həqiqətən də bu 100 il, 1590-dan düz 1690-cı illərə kimi Səfəvilərin 100 il, ən möhtəşəm 100 illiyidir. Bu, açıq döyüşlərə baxanda, müharibələrə baxanda Səfəvilər çox olmuşdu, həqiqətən, qalib gəlmişdi ətrafdakı qonşu dövlətlərə. Sonra bir donanmaya baxanda şəxs uzun müddət Səfəvilərin donanması olmuyor. Yəni, Şah Abbasın vaxtında olur, məsələn, Xəzərdə. Sonra Stepan Razinin donanmasına qarşı bir döyüş olur. İkinci Şah Abbasın da Səfəvilərin dövründə, hansı ki 50 Səfəvi gəmisi Stepan Razinin qazaqlarına qarşı, 40 qayıqlarına qarşı, hansı ki bu döyüş Xəzər dənizində olan ən böyük döyüşlərdən biri idi. Həmin döyüşdə 4000-ə yaxın qızıl Səfəvi dəstəsi var idi. Bu 50 gəmidə də, hardasa bir gəmidə də 15-20-ə yaxın top var idi. Amma Stepan Razinin 2000 idi, 40 qayıq, böyük qayıqdan ibarət idi. Sonra 2000 dənə hardasa qazaq var idi. Bax, onda 500-1000 arası top var idi qızılbaş donanmasında. Amma yenə Səfəvi donanması məğlub olur. Burada 46 gəmi itirilər, 4-ü qalır, məhv olmamış. Bir də ki, amma yenə də 30 qayığını məhv elə bilirlər qazaqların. 30 qayığına biraz bir qəribə çıxır. Bəzilər gülə bilər ki, yenə Səfəvi donanması isə quldur donanmasına məğlub olur. Olur belə, olur. Hətta Roma imperiyasının dövründə quldurlar, o ümumiyyətlə keçmişdə dəniz quldurları çox gözü olurdu. Çünki yaxşı daldalanırlar, adalarda gizlənirdilər. Çox insan qoşulurdu, çünki dəniz həmişə çətin olurdu həqiqətən də.
Hökum bir çox dövlətlər həqiqətən də bacara bilmirdi. Sonra baxanda Şah Hüseynin vaxtında ikinci təmiz və onun vaxtına görsən ki, hansı ki Əfqanlar, Hüseynlər, artıq Moğollarla yox, Əfqanlar da mübarizə gedirdi. Şərqdə hansı ki Şah Hüseynin başını kəsirlər, Səfəvilər, həmin ən dəhşətli dövr başlayır. Yəni, bir çoxları deyir ki, yəni niyə Səfəvi imperiyası yəni, bu qədər zəiflədi, böyük dövlət? Hansı ki, böyük dövlətlər üstün gəldi ətrafında. Bəzilə deyir ki, bu materiklərə gedən yollar kəşf olundu, artıq dəniz yolundan gedirlər. Yəni, karvanlar keçmədi Səfəvi ərazisindən. Ölkə kasıblandı, hətta Səfəvi şahları öz dədə-babalarının qəbirlərinin qızıl daşqaşları daşqaşları götürürlər. Amma baxanda, yəni, bu təhsil, bu əslə baxsan, tək düzgün cavab deyil. Yəni, bunun da baxanda bu da düzü, doğruydu. Buna sözüm yoxdur. Amma baxın, nə qədər Nadir Şahın dövründə gör nə böyük dövlət qurdu Nadir Şah. Osmanlı imperiyasını darmadağın elədi. Hindistana kimi getdi, Dehlini aldı. Hansı ki, Makedona İskəndərdir, Ərəblərdir. Min illərlə İran şahları Hindistanın dərinliyə kimi bu qədər girməmişdilər. Orta Asiyanın tabi elədi. Nadir Şah, Nadir Şah da həmin dövrdə olubdu. Niyə Şah Hüseyin Səfəvi Şahı? İkinci Təhmasibdir. Yəni bu onların vaxtında amma baxanda şimaldan Dağıstanlardır, şimaldan bir də qərbdən türklərdir. Sonra Əfqanlar şərqdən, cənubdan Ərəb quldurlarıdır, Səfəvilərin liman şəhərlərini qarət edirlər. Ən dəhşətli dövrdür. Yəni ölkədə üsyanlar olurdu. Niyə bu? Çünki onlar ikinci Hüseyndir, ikinci Təhmasibdir. Sonra uşaq olan, balaca olan, çağ olan üçüncü sayılır. Yəni bunlar hamısı gücü şahlar olmur, güclü olmayıb da hər şeydə zəif olublar. Həm sərkərdəlik qabiliyyəti yoxdur ki, məsələn, ikinci Təhmasibin, həm də Şah Hüseynin. Nə mahir sərkərdə olublar, nə mahir siyasətçi olublar. Amma bu qədər böyük imperiyaydı. Ona görə ki, hətta öz başlanıq baş verirdi, soyuq talirdi əmirlər. Ona görə onların vaxtında belə bu qədər dəhşətli bəlalar gəldi Səfəvi imperiyasına. Hər tərəfdən ac qurt kimi düşmənlər üzərinə çonmuşdu. Amma Nadir də həmin dövrdə yaşadı axı. Niyə Nadir Şah bu boyda dünyanın ən böyük imperiyalarından birini qurdu? Bu qədər onu Asiyanın Napoleonu adlandırır. Napoleon özü Nadir adlanır, yeni Nadir adlandırmışdı. Yəni o şahlar, güclü şahlar olmuyor hər tərəfdə. Nə Şah Abbas kimi olublar, nə Şah İsmayıl kimi olublar. Bir sözdən amma niyə Səfəvi imperiyası məhv oldu? Bilirsiniz, insana ömrü Allah yazdığı kimi, dövlətə də ömrü Allah yazır. Yəni öz başına onun hər bir dövlətə Allah ömrü yazır. Amma bu sadəcə onların vaxtı çatmışdı. Dövlətləri məhv edən, başqasını quran Tanrının özüdür. Dünyanı Allah idarə edir. Qısaca nə demək olar, əziz dostlar, 235 illik Səfəvi imperiyasının bütün dövrə demək olar ki, az da olsa toxundum. Azərbaycanın qulan ən böyük dövlət, beləcə də belə məhv olur. Amma baxanda Qızılbaş ordusu, hansı ki, Qacarlar, Əfşarlar, güclü tayfalar döyüşürdülər, Qızılbaş şərqin cəngavərləri. Baxanda sonradan, Səfəvilərdən sonradan məhz onlar imperiya qurular. Əfşarlar dövləti Nadir Şahın vaxtında düzdür, quruldu, tez dağıldı. 11 il hakimiyyətdə oldu da. 11 ildə, 200 ildə Səfəvilərin eləmədiyini elədi. Amma sonra Xorasanda qismən də olsa, məsələn, Şahr oğlu idarə edirdi hələ də Xorasanı, məsələn, 50 ilə yaxın. Ondan sonra da Qacarlar dövləti 130 il hansı ki, İranı, böyük bir əraziləri idarə edirdi. Bir sözləm bu qədər, əziz dostlar, Şah İsmayıl, Şah Təm, üçüncü Şah Abbasa kimi Səfəvi imperiyasında olanlar bu hadisələr idi. Çox sağ olun dinlədiyiniz üçün. Salam, əziz dostlar, əziz tarix sevənlər. Bu videoda mən sizə Azərbaycan Səfəvilər imperiyasının Qərbi Avropanı müqayisə eləmək istəyirəm. Bu xəritədə ardası Qərbi Avropanın 15 ölkəsi göstərilir. Mən xəritəyə baxıb hər bir ölkənin ərazisi nə qədər olduğunu təxminən bilirəm. Yəni, xəritəyə baxmaq istəmirəm 15 dəfə həmin ölkənin adını yazıb. Ona görə təxminə deyəcəm. İspaniya təxminən ərazisi 500 min kvadrat kilometrdir. 100 min Portuqaliya, elədir 600 min. Fransa 500 min, elədir cəmi 1 milyon 100 min kvadrat kilometr. Belçika 100 min. Elədir 1 milyon 200 min kvadrat. Hollandiya, yəni Niderland da təxminən 100 min kvadrat kilometrdir. Biriyədə elədir 11, 12, 13, 1 milyon 300 min kvadrat kilometr. Böyük Britaniya və İrlanda biriyədə hardasa 300 min kvadrat kilometrdir. Elədir
1 milyon 600 min kvadrat kilometr. 100 min də şimalda olan İslandiyanı götürür. Elədir 1 milyon 700 min kvadrat kilometr. Sonra bu İsveçre ilə Avstriya ikisi biri də 200 min kvadrat kilometr olar. Elədir 1 milyon 900 min kvadrat kilometr. İtaliyada sonra İtaliyada, Finlandiyada, İsveçsi, Norveç təxminən əraziləri 400 min kvadrat kilometrdir. Üstlərdə 400-ün elə 1 milyon 900 min kvadrat kilometrin üzərinə 4 dənə 4 8 12 16 1 milyon 1 milyon 600 min kvadrat kilometr gələndə də elə 3 milyon 500 min kvadrat kilometr. 3 milyon 500 min kvadrat kilometr. Təxminən demək olar ki, Səfəvilər imperiyasının ərazisini bu qədər ölkələr əhatə elədi. Qərbi Avropa ilə müqayisələndə Səfəvilər Azərbaycan Səfəvilər imperiyasının ərazisi 3 milyon 600 min kvadrat kilometrdir. Təxminən bu qədər ərazini əhatə edirdi Asiyada Səfəvilər imperiyası. Görün, nə böyük imperiyaydı? 15 Qərbi Avropanın 15 ölkəsi. Müqayisə eləndə Səfəvilər dövləti hətta böyük Karlon Frank imperiyasından və yaxud da ki, Napoleon imperiyasından da böyük olub. Dinlədiyiniz üçün sağ olun. Salam əziz dostlar, əziz həmyerlərim, əziz tarix sevərlər. Bu videoda mən Çaldıran döyüşü barədə 3 xüsusda öz fikrimi bildirmək istəyirəm. Tərəflərin qüvvələr nə qədər olub? Səfəvilərin nə qədər qüvvəsi olub? Osmanlıların nə qədər qüvvəsi? İtki nə qədər olub tərəflərin ikisi bu müharibədə? Sonra Səfəvilərin topları olub mu? Çünki böyük fərqli rəqəmlər var. Bəziləri deyir ki, ümumiyyətlə topdan başlayanda Səfəvilərin topu olub, ya Sultaniyada topxana olub. Amma baxanda bu həqiqətə uyğun gəlmir. Ümumiyyətlə, bu son vaxtdan çıxdı. Əvvəllər heç belə fikir yürüdən yox idi. Bax, fikir verin, Osmanlı imperiyasına qarşı döyüşən Avropa, onlarla Avropa dövləti ilə Səfəvilər müttəfiq idi, əməkdaşlıq aparırdı. Səfirlər gəlirdi. Nə qədər ölkələrin, Avropa ölkələrin səfirləri var idi Təbrizdə. Məsələn, Rusiyanın, Polşanın, Macaristanın, Venesiya Respublikasının, İtalyan, Alman knyazlıqlarının, böyük müqəddəs Roma imperiyasının. Amma bu qədər, yəni bu qədər mənbələr var. Döyüşü izləyən elçilər hətta olur. Döyüşdə xəbər olan həmin dövlətlərin izləyirlər Avropa. Çünki Osmanlı imperiyasının arxadan zərbə vurmaq üçün, zəiflətmək üçün çox istəyirlər ki, müttəfiq olsunlar Səfəvilərlə. Yəni, bu qədər mənbələr var. Harada deyilib ki, Səfəvilərin topları olub Çaldıran döyüşündə? Yəni, bu həqiqətə uyğun gəlmir axı. Məsələn, Venesiya elçisi bildirir ki, Venesiya səfiri Osmanlıların böyük top atışından Şah İsmayılın ordusu Səfəvilər böyük itkilər verdilər. Yəni, Səfəvilərin topu olduğu bildirilmir heç bir mənbələrdə. Çünki o vaxtda yox idi. O vaxtda kimi yox idi Səfəvilərdə. Heç Ağqonlarda da top olmuyor. Yəni bu həqiqətə uyğun gəlir. Bundan əlavə, yəni Səfəvilərin ümumiyyətlə ordusunun sayı nə qədər olur? Bəzilə 40 min deyil, bəzi ondan az göstərir. Amma fikir verəndə hətta 40 azı 40 min 100% olur. 40 minin çox da ola bilər. Məsələn, baxanda türk tarixçi deyir ki, biz ən birinci onu deyim ki, Osmanlı ordusu Avropada yürüşə çıxanda elə bir iki Avropada Anadoluda həmçinin iki hissəyə bölünürdü. Rumeli qolu, bir də ki Anadolu qolu. Məsələn Avropa tərəfə səfərə çıxanda artıq orada Serblərdir, Yunanlardır, və yaxud Balkan knyazlıqlarıdır, və yaxud Valaxiya, Moldova olsun, knyazlıqların qoşunları olsun. Bunlar hamısı türklərin sağ qolu olurdu, sağ tərəfdə. Bunlar ümumiyyətlə Avropa öz torpaqlarını yaxşı tanıyırdı. Amma Anadolu tərəfə, məsələn, Əcəm diyarına, İrana, Misirə, Anadolu tərəfə şərqə yürüşə çıxanda Osmanlı ordusu artıq sol cinahda olurdu Avropa qoşunlara. Cəngavərlər, Serblər, Bosniyalar, başqaları. Sol tərəfdə, məsələn, türk tarixçi yazır ki, Şah İsmayıl 40 min zirehə bürünmüş qızılbaşdan deyir, məhz xristiyanların olduğu hissəyə, yəni türklərin sol qoluna hücum elədi. Yəni 40 minlik qoşun. İndi özünüz fikirləşin.
Necə elə Şah İsmailin elə təkcə 40 minlik qoşunu vardı. Bütün, yəni ehtiyat heç bir qoşun qalmamışdı mı? Bütün qoşundan necə elə türklərin məhz sol cinahına hücum elədi. Bəs mümkündür elə xa belə. Bunun ehtiyat qüvvəli olması və yaxud 3 hissəyə bölməlidir. Az 2 hissəyə bölməlidir ordunu. Çünki müharibə döyüş tarixdən başa çıxan, döyüşdən başa çıxan insan bunu anlaya bilər. Çünki bu təkcə sol cinah, türklərin sol cinahına hücum eləndə çünki türklər də ki, əks tərəfdən, arxadan hətta cinahlardan hücum eləyib, sıxışdıra bilərdi. Məsələn, Şah İsmailin qoşunları. 40 minlik qoşuna sol cinahına hücum eləyibsə, bunun türk tarixində dəqiq yazılıb. Demək ki, Şah İsmailin ordusu 40 minlikdən çox olubdu. Mümkündür ki, ehtiyatdakı qüvvənin hamısına bir hücum sol tərəfdən və yaxud da bundan əlavə bir hissədə olmasın. Yəni. Həm də türk tarixçisi yazıb ki, bu türklərin sol cinahını, məsələn, serblərin və yaxud Avropa olan qoşunlarını darmadağın elədi, məhv elədi tamamilə. Sonradan mərkəzini hücum elədi türklərin ikinci hissəsinə. Sonra sipahilər, yeniçərilər qabağını kəsə bilmirmiş. Artıq türklər az qala məğlub elədi. O vaxtda 300-ə qədər top, hansı ki, Macar ordusunda bu toplardan darmadağın elədilər. Böyük toplardı o dövrdə. Həmin top atəşindən sonra böyük qarşılıq düşdü Səfəvə ordusundan çox insan qırıldı. Yəni ki, o ehtimal ki, İsmailin, Şah İsmailin ordusu 40 minlərdən də çox olub. Axı, bütün qoşundan sol cinahına hücum eləməsi, çünki sizin özü təhlükədə qalır öz qoşuna. Ha, demək ki, bunun başqa hissə sol cinaha da var imiş. O ki, qaldı türklərin, məsələn, o nə qədər o, qoşunu, yəni 70 min dolar. Məsələn, bir mənbələrdə bilir ki, 74 əmir olubdu Səfəvilərdə. 74 min başı və yaxud 70 minlik qoşunlar çıxa bilərdi. Adicə fikir verin, Cənubi Azərbaycan hakimi, padişahı Sultan Murad 70 minlik qoşunla Şah İsmailin qarşısına çıxdı 1503-cü ildə. Yəni 70 minlik. Mümkündür ki, Şah İsmail 12 ildə artıq, düzdür, cavan dövlət idi. Mümkündür ki, 40-70 minlik qoşunla çıxsın. Osmanlıların qarşısında. Osmanlıların qüvvəsi nə qədər olub? Məsələn, ona da toxunmaq istəyirəm. Məsələn, Osmanlılara baxan bəzi mənbələrdə 60 min göstərir, bəzi mənbələrdə 100 min, bəzi qaynaqlar 140 min ordu Osmanlı qoşununun döyüşdə iştirak edən yazır, bəziləri 212 min. Amma baxanda türklər həmişə 100 min, 200 min ordu ilə yürüşə çıxırlar. 100 minlərin az ordu ilə vəbşə ümumiyyətlə yürüşə çıxmırdılar. Həmin dövrlərdə orta əsrlərdə türklərin Osmanlı imperiyasının güclü vaxtlarında, əsasən də. Yəni, ağzı 100 min, 100% olubdu Osmanlı türklərinin. Sultan Səlim 100 minlik qoşuna Şasmalı qarşı hərəkətə gəlir. Amma ağzı 100 minin 60-ının döyüşdə iştirak edib də, o 100% də. Yəni, bəlkə də 100 min də iştirak edə bilər. Bəlkə də 200 min olubdu, 60 mini, 100 min iştirak edib də. Yəni, tərəflərin Osmanlı türkləri həqiqətən də böyük qüvvə idi. Ondan əlavə, məsələn, içkilər də nə qədər olub, bəzi mənbələrdə göstərirlər ki, güya ki, Səfəvilər 2000 əsgər yetirirlər, türklər 5000, bəzi mənbələr belə ki, türklər 20000, Səfəvilər 30000, bundan başqa fərqli rəqəmlər də var. Amma bu, ümumiyyətlə, Wikipediyada hansı ki, yazılıbdır, güya ki, Səfəvilər 2000, 5000 əsgər yetirirlər, o türklər 2000, bu həqiqətə heç bir uyğun gəlmir. Çünki baxanda azı 140 hər iki tərəfdən 100 minlik ordunun iştirakı olursa, bu kiçik rəqəm mümkündür, inandırıcı deyil. Orta əsrlər müharibələrinin döyüşlərinə baxan adam, məsələn, buna inanmaz. Görün, bu o qədər böyük döyüş olur ki, özə çaldıran döyüşü. Tamamilə, türk tarixçisi yazır ki, Osmanlıların sol qolunu tamamilə məhv edibdir şahsıma. Ondan sonra mərkəzini hücum elədi ikinci qoluna. İndi özümüz fikir, necə elə 200 min əsgər qırıldı, sol cinahı 2000-dən ibarət idi türklərin. Bu həqiqətə uyğun gəlmir axı. Əgər iki hissəyə bölünürlərsə, heç olmasa bir hissəsi, məsələn, ya 50 min bu hissədə, 50 min sağ cinahda, 50 min sol cinahda ola bilərdi. Və yaxud da azı 30 min sol cinah ola bilərdi türklər, hansı ki, xristiyanlardan idi. Nəyə görə, işte, orada toxunam ki, Şah İsmail məhz sol cinah hücum elədi. Çünki bilirdi ki, türklər güclüdür. Əlbəttə ki, sən vassalından güclüsən. Vassal səndən zəifdir. Acaq türklər onları fəth edibsə, serblərin, Moldova, Transilvaniya, Valahakin yazdıqlarını. Əlbəttə ki, türklər ondan gözüdür. Ona görə zəif tərəfini hücum elədi. Ən birinci türklər. Şah İsmail çox ağlı sərkərdə olub axı. Ha.
Bundan əlavə, yəni inanırız ki, məhz 2000 itki versin sol cinaha. Sol cinaha neticədən 10 mindən ibarət idi. Sağ cinaha 90 min. Belə ola bilməz axı, mümkün deyil. Ha, bu, məsələn, bu ən çox orta əsrlə tarih döyüşlərinə baxanda görürsün, bu inanırız deyil bu. Yəni, azı baxanda Şahsmalı dəhşətli məğlubiyyətə uğradı da. Dəhşətli məğlubiyyətdir ki, hansı ondan sonra deyilmə görə heç bir Padşahlığın sonuna kimi heç bir döyüşdə şəxsən iştirak eləmirdi. Amma ona kimi çox işte, həmişə iştirak eləyirdi. Böyük sərkərdələri qurubdu, Alqonunları, Türk sərkərdələrini də döyüşdə məhv eləyirdi. Kirə böyük, Malkos onu. Amma baxanda azı Səfəvilər üçdə birini ordusunu itiriblər. Azıdakı 40 min əsgər iştirak eləyirdi. Məsələn, 15 min azı mən burada rəqəm deyirəm ki, Səfəvilər itiribdi. Azı 15 min. Türklər də ki, 10 minə yaxın. Çünki sol cinahında məhv edibdi Şahsmalıda türklərində. Ondan sonra yeniçəriləri də məğlub edibdi. Sipahilər də qabağını ala bilmirdi. Top atəşi ilə artıq dayandırdı Sultan Səlim. Türklər Şahsmalını artıq bu irəlilər şeyini dayandırdılar. Yəni ki, bu həqiqətən də burada çox insan qırıldı. Az 10 min azı türklər, hətta bəlkə 20 min türklər qırıldı. Hansı türk mənbələrdə deyilir ki, 20 min Türklər qırılırdı, Türk qoşunu 20 min itki verirdi, Səfəvilər 30 min. Bu da həqiqətə uyğun gəlir. Amma azı 15 min 100% inandırıcıdır. Çünki dəhşətli məğlubiyyət oldu. 40 mindən 5 min Səfəvilər necə itirə bilər ki? Nəyə görə Şahsmal geri çəkir? Nəyə görə bu qədər 5-8-də biri eləyir? 5 min, 40 minin 8-də biri eləyir. 15%-i də heç eləmir. Yəni, bundan qorxdu, ondan sonra SP döyüşlərdə də iştirak eləmədi Şahsmal. Axı, bu inandırıcı deyil axı. 5 min çox az bu boyda böyük döyüşdə. Hər iki tərəfdən 10 minlərin əsgər edirdi. 30 min də ola bilər. Bu mənbələr də Türk tərəfi deyil, inandırıcı. Çünki dəhşətli məğlubiyyətə uğradı. 90% belə müharibələr çox olubdu. Belə döyüşdə yazılıbdı. Öz tarix səhvi tarixçilər də yazır ki, Şahsmalı ordusunun qalığı ilə ölkəsinin içərisində orta çəkdi. Türklərin də böyük itki verməsi, 20 min itki verməsi inandırıcıdır. Çünki məhz dəhşətli itkiyə görə də gördülər ki, Səfəvilər də yəni böyük qüvvədir. Ondan sonra Sultan Səlim demək olar ki, şərqə yürüş eləmədi. Hazırlaşsa da yenə eləmədi yenə. Çəkəndə həqiqətən. Çünki böyük çox itki verdilər. Vaxt var idi. Monqollar Anadolu hücum edəndə Konya Sultanla döyüşəndə gördülər ki, türklər necə döyüşkəndə də ağılları getmişdi gürcülərə, ruslara. Gördülər ki, necə türklər özləri kimi döyüşkəndə ölkənin içərilərinə doğru getmədi. Amma bu Sultan Səlim də gördü ki, türk Səfəvilər, Qızılbaşlar, Şərqin cəngavərləri necə döyüşürlər. Ondan sonra İrana yenə Səfəvilərə Səfəvi dövlətinin hücum eləmədi. Yəni həqiqətən də yəni burada azı 15 min 15-20 min Səfəvilər itki veribdir. Bəlkə də hətta 30 min də inandırıcıdır. Dəhşətli çünki böyük məğlubiyyət. Türklər də çox itki veribdir. Yəni o mənbələr ki deyir ki 2000 qızıl türklər itki veribdir. 5000 Səfəvilər həqiqətən də bu uyğun gəlmir. Dinlədiyiniz üçün sağ olun. Başqa bir də görüşənək. Salam əziz dostlar, əziz tarix sevənlər. Bu videoda mən sizə Səfəvi Qızılbaş ordusunun Şah İsmayıl hakimiyyəti dövründə nə qədər qələbələ çaldığından bəhs eləmək istəyirəm. Şah İsmayıl təxminən 7 açıq döyüşdə müxtəlif orduları qalib gəlib. Birincisi Şəki hakiminin ordusunu məğlubiyyətə uğradı. Sonra ikinci qələbəsi Şah İsmayıl Şirvanşahlara qarşı da Cəbani düzündə Şirvanşahların qüvvəsinə məğlub edib. Şah İsmayıl üçüncü qələbəsi sonra Şimali Alqonlar dövlətinin ordusunu məğlub etməsidir. Üçüncü qələbəsi. Dördüncü Cənubi Alqonlar dövlətinin ordusunu məğlub etməsidir. Dörd qələbə. Sonra 5-ci və 6-cı qələbələri Şeybani Özbək dövlətinə qarşı olubdu. Həm Şeybani xanın qüvvəsi ordusunu, həm də ki, oğlu Ubeydullah xanın qüvvəsini məğlub edir. 7-ci də ki, Dülqədir oğlu bəyliyin ordusunu məğlub etməsi. 7 qələbə çalışır Şah İsmayıl hakimiyyəti dövründə. Amma bir də ki, Şah İsmayılın əmirlərinin də qələbəsi var. Məsələn, Şah İsmayıl Qızılbaş ordusu 2 dəfə Gürcü Osmanlı ordusunu Gürcüstanda məğlubiyyətə uğradı. Cəmi qələbənin sayı 8-ə çatdı. Bir dəfə 9-cu qələbə Məmlüklərə qarşı, o Məmlük qoşunları Suriyada məğlub edilib. 9-cu.
10-cu, 11-ci qələbələr Mazandaran və Gilan hakimlərinə qarşı olub. 11 qələbə. Bir də ki, Şeybanlara qarşı başqa bir qələbə də var. Elədir 12. 2 qələbədə Ağqoyunlu Əlvənd Mirzənin ordusuna qarşı olub 2 qələbə. Yəni Şərur döyüşündən öncə 2 qələbə də cəmi. Haradasa 10-15-ə yaxın Qızılbaş ordusu Şah İsmayılın hakimiyyət dövründə qələbə çalıb. Dinlədiyiniz üçün sağ olun. Salam əziz dostlar, əziz tarix sevərlər. Bu videoda mən sizə Səfəvi İmperiyasının arasını xəritədə göstərmək istəyirəm. 235 il mövcud olmuş Səfəvi İmperiyasını 11 şah idarə edib. 2 İsmayıl, 2 Təhmasib, 3 Abbas, 1 Səfi və 1 Hüseyin və 1 Süleyman. 11 şah. 235 mövcud olmuş Səfəvi İmperiyası ərazisi Gürcüstandan və Suriyadan Şərqi Türkiyədən tutmuş Əfqanistanı Pakistana qədər olub torpağın ərazisi. Dünyada qurulan ən böyük imperiyalardan biri olub. Azərbaycanda mövcud olmuş ən böyük dövlət olub. ...1590-cı ildə imperiyanın ərazisi belə olub. Şah Abbasın dövründə xeyli dövlət genişlənib. İtilmiş torpaqları Azərbaycanın İraq torpaqlarına geri qaytarıb. 1623-cü ildə imperiyanın ərazisi belə olub. Şimal, qərbdə ümumiyyətlə Osmanlı İmperiyasının böyük bir ərazidə müharibələr, 100 il müharibə gedib fasilələrlə. Şimalda Şeybani Özbək dövlətindən Buxara xanlığı adlanır, ara kəsilməz müharibə olur. Şərqdə böyük Moğol İmperiyası 1726-cı ildə bu qədər kesilib. Əfqanların Səfəvi İmperiyasına böyük zərbəsindən sonra, böyük bir ərazidə ara kəsilməsindən sonra. Osmanlı İmperiyası, Buxara xanlığı, bir də Moğol İmperiyasından dəfələrlə böyük müharibə olur. Gəx qələbə çalışırlar, gəx məğlub olur. 1736-cı ildə İmperiya dağılandan sonra ərazisi belə olur dağılanda. Dinlədiyiniz üçün sağ olun. Salam əziz dostlar, bu videoda mən sizə Səfəvi İmperiyasının ərazisini xəritədə göstərmək istəyirəm. 1501-ci ildə yaranışsa, Səfəvilər dövləti ən birinci Ərdəbil hakimlə ibarət oldu. Sonra Azərbaycan Şirvan ərazisi, sonra Kürdən şimalda olan və Arazdan cənubda olan bütün əraziləri bu dövlətin tərkibinə qatılıb. ...1503-5-ci ildən sonra imperiyanın ərazisi xeyli genişləndi cənuba və qərbə doğru. Demək olar ki, bütün İran ərazisi 235 ilə yaxın Səfəvi İmperiyasının tabiliyində olub. İran ərazisindən sonra bütün cənubu və cənubu şərqi Türkmənistan, Əfqanistanın indiki Heyrat və Qəndahar vilayətləri, və Pakistanın cənubu qərb hissəsi Səfəvi İmperiyasının tərkibində olub. Qərb şərqdə də İraq, Suriyanın bir hissəsi, indiki şərqi Türkiyənin bir hissəsi Səfəvi İmperiyasının tərkibində olub. Salam əziz dostlar, bütün tarix sevənlər hamısı salamıyorum. Bu videoda mən sizə Səfəvi İmperiyasının ərazisini xəritədə göstərmək istəyirəm.
Səfəvi dövləti əvvəlcə mərkəzi Ərdəbil olan Ərdəbil hakimli olub. 1200-cü illərdən bu dövlət hakimlik mövcud olub. Sonradan bütün Şimal Azərbaycan ərazisi, Şərqi Gürcüstan, Ermənistan ərazisi, indiki Şərqi Türkiyə, Suriyanın Şimal Şərq hissəsi və bütün İraq ərazisi bu imperiyanın tərkibində olub. Sonradan İran, Cənubi və Cənubi Şərqi Türkmənistan, Əfqanistanın böyük bir hissəsi, Pakistan cənubi qərb hissəsi 235 il Səfəvi imperiyasının tərkibində olub. Səfəvi imperiyasını Qərbi Avropana müqayisə eləyəndə tam ərazisi hansı ki 3 milyon 500 min kvadrat kilometr olub Səfəvi imperiyasının ərazisi Qərbi Avropa düz bu ərazi Qərbi Avropaya bərabərdir. İslandiyadan, Britaniyadan, İrlandiyadan, Britaniyadan tutmuş düz Finlandiyaya, şimalda, mərkəzdə Polşaya kimi və Avstriya, Macarstana kimi, Avstriya və ya Macarstana kimi bütün İtaliya ərazisi, Portuqaliyadan İspaniya tutmuş. Hansı Qərbi Avropada böyüklü kiçili 22 dövlət var. Həmin dövlətin ərazisinə bərabər olur. Əgər bu boyda ərazidə Avropada cəmi bir neçə dövlət yaranır. Hətta Səfəvi imperiyası böyük Karlın Frank imperiyasından sonra Napolyon imperiyasından da böyük olub. Tarixdə 33-cü ən böyük Türk imperiyası Səfəvi imperiyası olub. Şah İsmayılın yaratdığı bu dövlət. Dinlədiyiniz üçün sağ olun. Salam əziz tarix sevərlər. Bu videoda mən Səfəvilər dövləti ilə bağlı 5 faktı bildirmək istəyirəm. Bu faktlardan biridir ki, Səfəvilər dövləti Azərbaycan ərazisində qurulan ən böyük Türk dövləti idi. Ərazisi 3 milyon 500 min kvadrat kilometrdir. İkinci maraqlı fakt budur ki, Səfəvilər dövləti yeganə Azərbaycan dövləti idi ki, Portuqaliya imperiyasından müharibə aparıb. Bundan başqa maraqlı bir fakt Səfəvilərlə bağlı maraqlı bir fakt odur ki, 651-ci ildə ərəblərin Sasani İran imperiyasının məhv edilməsindən sonra təxminən 900 ilə yaxın bir müddətdə Azərbaycanda qurulan heç bir dövlətin padşahı özünü şah adlandırmır. Yəni, Sasanilərdən sonra məhz Səfəvilər imperiyasının hökmdarı özünü şah adlandırıb. Başqa bir maraqlı fakt budur ki, təxminən 11-ci əsrin ortalarından aramsız axınlar, yaxın şərqə axın eləyən türk və monqolların yürüşləri məhz Səfəvilər dayandırıb. Məhz Orta Asiya türkləri və yaxud moğollar Xorasan səddini heç vaxt keçə bilməyib. Xorasandan o tərəfə, yaxın şərqə doğru. Ən maraqlı fakt da budur ki, Səfəvilər imperiyası, hansı ki Osmanlı imperiyasından, Şeybani Özbək dövlətindən, Qazax xanlığından, Böyük Moğol imperiyasından müharibələr aparırdı. Maraqlı fakt budur ki, bu 4 dövlətin ərazisi düz 13 milyon kvadrat kilometrdir. 5 milyon 200 min kvadrat kilometr Osmanlı imperiyasının ərazisi, 4 milyon kvadrat kilometr Hind Moğol imperiyasının, Böyük Moğol imperiyasının ərazisi, 3 milyon kvadrat kilometr Qazax xanlığının ərazisi, bir də 1 milyona yaxın Şeybanilər dövlətinin ərazisi. Üçün müqayisə üçün deyim ki, Səfəvilər imperiyasının ərazisi 3 milyon 500 min kvadrat kilometr, amma o döyüşdüyü dövlətlərin ərazisi 13 milyon kvadrat kilometr edir ki, bu da ki, dövrümüzdə Amerika Birləşmiş Ştatlarının ərazisindən böyükdür, hətta və yaxud Çin dövlətinin ərazisindən böyükdür. 13 milyon kvadrat kilometr Avropa qitəsinin ərazisidir. Ərazisi də tam 13 milyon kvadrat kilometrdir Avropa. Hansı ki, Avropa qitəsində 54 ölkə var. Düz Portuqaliyadan Ural dağlarına kimi. Avropanın Asiyanın sərhədinə kimi. Döyüşdə Səfəvi imperiyasının əhalisi 20 milyon olub. Amma onun döyüşdə dövlətlərin əhalisinə baxanda 30 milyon Osmanlı imperiyasının ərazisi olub orta əsrlərdə. 150 milyon böyük Moğol imperiyasının ərazisi olub Hindistanda qurulan dövlət. 180 milyon elə Osmanlı imperiyasının böyük Moğol imperiyasının ərazisi. Qazax xanlığına, Şeybani dövlətinin təxminən əhalisi 20 milyona yaxın olardı ki, cəmi 200 milyon eləyir Səfəvilərin döyüşdüyü düşmən dövlətlərin ərazisi 200 milyon əhalisi 200 milyon eləyirdi. Səfəvi imperiyasının əhalisinin düz
10 dəfə böyük. Dinlədiyiniz üçün sağ olun. Sağ olun, əziz dostlar, əziz tarix sevərlər. Bu videoda məhz xanlıqlar dövrlərində baxışlarlanır bu video. Yəni, xanlıqlar dövründəki bəzi xüsusilər öz fikrimi bildirmək istəyirəm. Yəni, xanlıqlar dövrü bildiyimiz kimi haradasa 66 sürür, 1747-ci illərdən 1813-cü illər kimi. Yəni, ümumiyyətlə baxanda nəyə görə mənim üçün, hətta ki, bir çox Azərbaycanlar üçün xanlıqlar dövrü çox maraqlıdır. Məsələn, başqalarından fərqli, məsələn, Şərqi Anadolu türkmənləri, Qaraqoyunlu, Alqoyunlardan başqa və yaxud da keçmişdə Albanlardan başqa. Yəni, bu təmiz Azərbaycan dövləti idi, dövlətləri idi, xanlıqlar dövrü, təmiz Azərbaycan dövlətləri. Xan öz həmin bölgəni, məsələn, Şəki xanı Şəki şəklinin özüydü. Şamaxı xanı Şamaxılının Şirvanlı idi. Muğan xanı Muğanlı idi. Qarabağ xanı Qarabağlı idi. Yəni kiçik təmiz Azərbaycan dövlətləri. Bir çoxlar mübahisə var. Başqa keçmişdəki deyirlər ki, Qaraqoyun, Alqonlar, o da Azərbaycan dövlətləridir. Deyirlər bu mübahisəlidir də. Yəni bəziləri deyir Türkmən dövlətləridir, Azərbaycan dövlətləri olmuyor. Cənubi Azərbaycan Manna dövləti İran dilli xalqı olub. Və yaxud Albaniya Dağıstan dilli xalqı olub. Amma bu elə mövzudur ki, bu kiçik əsl Azərbaycan dövləti. Buna heç kim deyə bilməz ki, bu məsələn Özbək dövləti olur və yaxud da Kürt dövləti olur. Çünki bu təmiz Azərbaycan dövlətidir xanlıqlar dövründə. Çox illərlə mən də araşdırmışam. Mən çox maraqlanmışam, çox maraqlıdır. Bir çoxlar üçün çox maraqlıdır. Hətta fikir verin, şahsımala qarşı kino çəkməyiblər. Amma xanlıqlar dövrünə aid görür, Fətəli xana, Qubalı kino çəkib, sonra Qarabağnamə, Təzə Səkilərin kino, Hökümdar və Hökümdarın Taliyyə kinosu xanlıqlar dövrünə aid, Cavad xan, xanlıqlar dövrünə, yəni çox kinolar çəkib, həqiqətən də çoxlarında maraq, böyük maraq var xanlıqlar dövrünə. Mən də çox maraqlıdır, burada da yəni, fikrimi bildirmək istəyirəm. Ümumiyyətlə, xanlıqlar dövrü, xanlıqlar necə oldu ki, bu boyutda yəni, xanlıqlar yarandı? Yəni, bildiyimiz kimi, Nadir Şah, Səfəvilərin hakimiyyəti sonunda zəifləməsinin nəticəsində Osmanlı türkləri Qafqazı almışdı Azərbaycanda. Sonra Nadir Şah darmadağın edə türkləri geri otuzdurdu, geri aldı Azərbaycana. Böyük qırğınlar oldu. Fikir verəndə görsünüz ki, Qafqazın ümumiyyətlə əhalisinin deyilənə görə 7% qırıldı Nadir Şah müharibələrində. Təsəvvür edin, Azərbaycan o boyda min illik şəhərlər olan Qəbələ, Şəki, Gəncə, Bakıda təxminən 10 minə adam yaşayırdı. Ümumiyyətlə, bu xanlıqlar necə oldu ki, müstəqilliklərini qoruya bildilər, həqiqətən də. Çünki vəziyyət elə idi ki, əziz dostlar, hani, yuxarıda Rusiya çox yaxınlaşmışdı Qafqaza, güclənmişdi 18-ci əsrdə, əsasən Pyotrdan etibarən də. Yuxarıda şimalda Rusiyada, qərbdə Azərbaycan, Türkiyə, Osmanlı İmperiyası böyük dövlət idi. Cənubda da ki, Kərim xan demək olar ki, İranı birləşdirmişdi, vəkil adlandırsa da özünü. Yəni, Kərim xan şimala demək olar ki, hücum yürüş eləmədi. Cənubu Təbrizə alın, Urmiyanı almaqla kifayət şimala. Bəzi deyil, bəlkə Azərbaycan xanlıqları şimala, yəni odalar da Kərim xana tabi olur. Əslində baxsanız, görürsünüz, tam xeyli müstəqillərini qorumuşdu. Çünki bu qədər müharibələr gedir, daxili müharibələr gedirdi. Kərim xan qarışmırdı bu işlərə. Böyük döyüşlər oldu, böyük müharibələr oldu. Təsəvvür edin, Fətəli xan 5 dəfə Şirvana hücum elədi, 5 dəfə Qarabağa hücum elədi. Çələbi xan 3 dəfə Qarabağa, 3 dəfə Şirvana hücum elədi. Qarabağ xanı İrəvan xanlarına, Qarabağ xanı Naxçıvan xanına hücum elədi, Pənah xan, İbrahim xan da hücum elədi Naxçıvana, Gəncə xanı Qarabağa, Qarabağ xanı Gəncəyə. Yəni, böyük təsavvür edin ki, hər il döyüşlər olur, hər il xanlıqlar bir xanlıq, o birisi xanlığa basqınlar edirdi, əhalisini köçürürdü, gözlənmək istəyirdi, daha çox ərazi əldə etmək istəyirdi. Yəni, bu əsasən bu İran, Türkiyə, Rusiya, bu üç dövlət, yəni, bunlar niyə Qafqaza gelmirdilər? Çünki Kərim xan şimala hücum eləsəydi, bilir ki, Rusiya ilə Türkiyə ilə müharibə başlaya bilərdi. Rusiya da bunu bildirirdi. O Türkiyə hücum eləsəydi, yenə Rusiya ilə müharibə. Rusiya hücum eləsəydi, Qafqaza yenə də Türkiyə ilə İrandan müharibə başlayacaqdı. Belə də olur, məsələn, 19-cu əsrdə, 1800-ci illərdə İrandan o Türkiyə ilə müharibə başlayır. Yəni, üç böyük dövlət, nəhəng dövlət, bir Azərbaycan quzu idi elə bir ki, onlarda üç əjdaha, biri aslan idi Rusiya. Türkiyə bəbirdir, cənubda da İranda ayıdır elə bir ki, böyük.
Bu da Azerbaycan, bu da Azerbaycan bir kuzu Ceyran'da olan ortasında. Yani risk gelemiyorlar. Türkiye değildi ki fikirleşirdi ki bir her defa Azerbaycan alanda İran'da güclü sərkərdə yetişir, onları vurup çıxarırlar. Məsələn, birinci dəfə 17. əsrin axırlarında Türkiyə-Azərbaycan alanda Şah Abbas vaxtında böyük dəyişiklik oldu orada. Şah Abbas türkləri məğlubiyyət darmadağın eləyib qovdu Qafqazdan, Azərbaycandan. İkinci dəfə aldı Türkiyə yenə Nadir Şah güc sərkərdə yetişdi. Qısa bir müddət özü həmiş oldu. Türkiyə-Azərbaycan alanda hardasa 20 ildən artıq demək olar ki, burada qala bilmirdilər. Kimsə güclü sərkərdə yetişir, çıxardır onları tezliklə. Çünki İran həmişə Qafqaz Azərbaycanı öz hissəsi sayır. Çünki tarixi boyu əsasən də Cənubi Azərbaycan İran dövlətlərinin imperiyanın tərkibində olubdur. Məsələn, Əhəmənilər imperiyası, yəni Miryafas padşahlığı, Sasanilər, Parfiya çarığı. Əsasən bu üç övlad vəziyyət elə idi ki, üçü də çəkinirdi. Məsələn, Nadir Şah qorxmaz idi da, demək olar ki. Nadir Şah çox güclü sərkərdə. Teymurdan sonra şərqdə ən böyük sərkərdə Nadir Şah olurdu. Heç kim bundan bilməz. Amma Kərim Xanda elə cəsarət yox idi, elə qüvvə də yox idi. Türklər də qorxurdu Azərbaycan tərzən özümə. Çünki bir deyir ki, hər dəfə Azərbaycan alanda güclü sərkərdə İranda yetişir, çıxardılar onu. Bəlkə, nə məlum, bəlkə bu dəfə də kimsə, ya Kərim Xan ya başqasının peyda oldu. Yəni, o qədər böyük türklər itki verirlər ki, Nadir Şahın müharibədə dəhşətdir. Ondan sonra çox çəkinirdilər Azərbaycana hücum eləməyə. Təsəvvür edin, bir döyüşündə İrəvan axınlığında 50 min əsgər itirdilər Nadir Şaha qarşı. Samara şəhərində, Bağdad tərəfdə, İraqda, Mesopotamiyada iki döyüşdə 40 min əsgər itirdilər. Qars döyüşündə 35 min əsgər itirdilər. Çox 100 minlərlə əsgər itirdilər Türkiyə Nadir Şaha qarşı. Hə, ona görə risk gələmirdi. Üç ölkə bunların bir-birinə çəkilməsi sayəsində ən cəsuru Rusiya çıxır. O da ki 66, o da ki 50 ildən sonra da 19-cu əsrin əvvəllərindən etibarən başladı Qafqaza yürüməyə, irəliləməyə da Qafqazın çaylarında, o Cənubi Qafqazda daha doğrusu. Bu söhbətin sözüm bundadır ki, yəni bunların bir-birinə çəkilməyi nəticəsində müstəqilliyini qoruya bildi. Azərbaycan müstəqil dövlətlər yarandı. Yəni Bakılı üçün Bakı xanlığı çox doğmalıdır. Qubalı üçün Qubalı, Şəkili üçün Şəkili, Qarabağlı üçün Qarabağlı, Qarabağ xanlığı. Yəni, mən də ki, çalışıram ki, əsasən Şimali Azərbaycan xanlıqlarının sultanlara aid bəzi fikirlərimi bildirim. Ən birinci başlayıq Şəki xanlığından da. Çox maraqlıdır da xanlıqlar dövrü. Hər xanlığın öz bayrağı, öz ordusu, öz sərkərdəsi, öz xanı yeri, hamısındakı yeri əhalidən, yer ellərdən idi. Məsələn, birinci Şəkiyə baxanda ən birinci Şəki xanlığı yaranır 1743-cü ildə da. Amma baxanda Şəkillər ümumiyyətlə çox vaxt müstəqil olublar. Onlar başqalarına az tabe olublar. Məsələn, acizə keçmişə baxanda 600-cü illər Albaniyanın ən mərkəzi hissələrindən biridir Şəki. Məsələn, 600-cü illərdən etibarən 7-ci əsrdə 1100-cü illərə kimi Şəki çarlığı olubdur. Şəki ərazisində, Şəki çarlığı. Müstəqilliyini qoruya bilirdi o zaman. Sonra 1300-cü illərin axırlarından Monqolların, yəni zəifləməsi dövründən Temurların həmin dövrdə 1300-cü illərdən 1500-cü ilin ortalarına kimi harda Şah Təhmasib Səfəvi Şah tamam ləğv elədi Şəki xanlığına. Ona kimi də hardasa 180 ildə müstəqil olubdur. Yəni Şəki çox mu müstəqil olubdur? Təsəvvür edin, Miranşahın dövründə, Temurun dövründə Miranşah 4 dəfə bura Şəkiyə cəza dəstələri göndərir, ordu göndərir. Şəkidə həmişə üsyan olubdur. Yəni, o həmişə müstəqillik sevilir. Azad Sevər xan ev olubdur Şəki əhalisi. Ən birincisi də 1743-cü ildə Şəki xanlığı, yəni Hacı Çələbi bilirsiniz. O dövrün müdürü, hikmətli, ağıllı adamı Hacı Çələbi. Yəni, onun dövründə Şəki müstəqillik. Təsəvvür edin, o boyda Dehlini alan, Hindistana kimi qalaları alan, Osmanlılara dəhşətli divan tutan, bu qədər qələbələr, Əfqanlara, Özbəklərə qarşı qələbələri olan Səfəvilər dövlətini məhv edən tamamilə o boyda Nadir Şahın seçmə ordusu, seçmə qoşunları. Gələrsən görürsən qalası yaxında darmadağın olun. Nadir Şahın pişvazını vurmuşlar qabağında. Təsəvvür Nadir Şah özü qaçır çəkilən qabağında. Birinci dəfə bəzi mənbələrə düzgün bildirmirlər. Əslində baxsın, birinci dəfə heç şəkillər qalaya da çəkilməyiblər. Qəfildən hücum edib Şəki İran qoşunlarını seçmə dəstəsi Nadirin qaçmağa məcbur edirlər.
İki dəfə mühasirədə, o 4 illərlə mühasirədə qala bilmirlər. Yəni 4 ay mühasirə Nadir Şah özü gedir, sonra yenə ala bilmirlər. Hani sonra da Nadir Şah öldürdükdən sonra başqa xanlar da xanlıqların elan edir, müstəqilini elan edir. Şəki xanlığına alır, məsələn, ondan başlamaq olar ki, Şirvana belə idi ki, xanlıqlar dövründə niyə belə sual doğru niyə bir xanlıq, niyə kimsə birləşdirə bilmədi xanlıqlar dövründə? Aslına baxsan, bəzi qın elə deyirlər ki, bizdə həmişə belə olub da, ayrı-ayrı olmuşuq, xanlar ayrı, bir xan deyir mən hökmdar olub, o deyir mən olam. Hani pis deyirlər milləti, aslına baxsan millət pislənməli deyil. Baxanda bütün ölkə, elə bir ölkə yoxdur ki, knyazlıqlara, xanlıqlara, beyliklərə parçalanmasın, hisslərə parçalanmasın. Rusiyada orta Monqollar hücum edəndən əvvəl 200 knyazlıq var idi. Almanya, o boyda Almanya'da 400 dənə knyazlıq olur. 400 yerə parçalanmışdı Almanya orta əsrlərdə. Bismarck'ın dövrünü tamamen birleştirip 400. İtalya'da 17 tane 13 tane devlet olubdu. Orta əsrlərdə. İspanya'da 7-8 tane devlet olubdu uzun müddət. Şimalında. Fransa'dan bölünmüş vaxtı olubdu. İngiltere'de. Yani bütün Türkiye'de Osmanlı 12 tane beylik var idi Osmanlı Türkiye arasında. Osmanlılar birleştirirdi. Yani İran'da bölünürdü. Afganistan'da hamı bu. Afganistan'ın tezeli sonu ne kadar vatandaş muharebesi hamı bilirdi bunu. Yani həmişə olub belə parçalanma bütün dövlətlərdə olub. Hələsə bu Allahın işidir, Allahın iradəsidir. Yəni belə olmalı demək ki, özü 66 il müstəqil olubdu xanlıqlar. Qəribədir ki 66 rəqəmi. Ha, niyə bir hökmdə bir xan o bütün dövləti Azərbaycanı birləşdirə bilmədi? Ona görə ki bir xanlıq o birisinin hücum eləyəndə de başqası ona köməyə gəlirdi. Artıq bir xanlığın o xanındakı hücum eləyən tərəfin artıq böyük qüvvəsi yox idi ki, o ikisinin üstün gəlsin. Məsələn, Şəkili Hacı Çələbi Şamaxı Şirvanı tamamen almaq istəyəndə, özünü tamam almaq istəyəndə Quba xanı hücum elədi. İkisi birləşdi Şirvan xanının. Məğlubiyyətə uğrada bilir Hacı Çələbi xanı. Və yaxud da ki, Qarabağa hücum eləyəndə də yenə məsələn Quba xanı Qarabağa hücum eləyəndə sonra yenə Şəki xanı ona köməyə gəlirdi və yaxud da Gürcü Sarıqa. Yəni və yaxud da Qarabağlı İbrahim Xəlil xan Naxçıvanı hücum eləyəndə Xoy İrəvan xanlıqları ona köməyə əsgər göndərir. Yəni birləşir qoy ona görə xanlıqlar genişə bilmirdi. Ən böyük nəticəli deyirlər Urmiyalı Fətəli xan olub. Bir də ki Qovalı Fətəli xan böyük bir hissəsini Azərbaycan birləşdirmişdi. Baxan qəribədir ki, ikisinin adı Fətəlidir. Yəni Fətəlidir, həqiqətən doğrudan, realda belə olurlar. Amma ona görə heç kim birləşdirə bilmirdi, başqasının qüvvəti. Çünki heç bir xanlıq o birisinin güclənməsini istəmirdi. Adəsə, yəni Şəki xanlığı barədə əmirinizə fikrimi bildirim. Yəni Şəki xanı Hacı Çələbi həqiqətən də Gürcü xanı idi, Hacı idi, dindar müsəlman, Məkkədə olmuş. Bəzilərin deyilənə görə ki, o hətta ki Şahdağ mənsubun Səfəvi Şahın məğlub elədiyi bu Dərviş Məhəmməd xanın nəslindən olub, 7-ci nəslindən, yəni 7-ci, 10 nəslindən olubdur. Yəni Şəkillərin uzun fikir verin, görür hardasa 200 ilə yaxın vaxt keçibdir, amma yenə də Şəkillər demək olar ki, unutmurdular öz xan nəslindən, həqiqətən də ola bilər belə, ola bilər. Mesela Hacı Çələbi haqqında bir demə demək olar. Məsələn, Şirvana hücum elədi, ala bilmədi. Qarabağda hücum elədi, birinci hücum elədi, oldu, ala bilmədi Bayat Qasını. Amma yenə də məsələn, Gürcü Sarı, Kartli-Kakahetiya Çarlığına qarşı 13 dənə qələbəsi həqiqətən də çox möhtəşəmdir. Fikir verin, Gürcü Sarığı bildiyiniz kimi o dövrdə Gürcüstanın tam yarısı Kartli-Kakahetiya Çarlığı idi. Tam yarısı idi Gürcüstanın. Əhalisi çox idi. Böyük ordu toplaya bilirdi. Ona görə çox təəssüf ki, İrəvan xanlığı da, Gəncə xanlığı da, bunlar sonra Şəmkir, Qazax, Şəmsəddilçul, Borçalı Sultanlığı onların asılı olublar, vergi verirlər. Çox təəssüf ki. Amma Hacı Çələbi 3 dəfə İraklılara, Teymuraza, Kartli-Kakahetiya çarlarına qalib gəlir. Həqiqətən möhtəşəm. Təsəvvür Azərbaycan 20 xanlığa bölmüşdü Azərbaycan. 8 sultanlığa 5 məlikliyi var idi. Harada 33 yerə bölmüşdü. Təkcə Azərbaycan bir xanı, bir xanlığa. Gürcüstan tam yarısı bunu darmadağın eləmişdi. İraklının Teymurası. Yani, həqiqətən onlara qarşı qələbəsi çox möhtəşəmdir. Ən birincisi, məsələn, baxanda Hadisə 1751-ci ildə toqquşurlar da Hacı Çələbi xanın qoşunlarından Kart Teymurazın qoşunları car tərəfdə cara hücum eləyəndə, yəni cara əvvəllər də hücum eləmişdən, hətta Səfəvilər dövlərinin əvvəllər o gözlər. Ora hücum eləyəndə darmadağın elədi car da Teymurazın qoşunlarını Hacı Çələbi xan.
İkinci dəfə bu indi söhbət gəlir çıxır bu Qızıl Qaya xəyanətinə. Qızıl Qayada yəni Pənah xandı, sonra Pənah xandı, onun təsirində altın olan Gəncəli Şahverdi xan, Qaradağlı Kazım xan, İran, Naxçıvanlı Heydər xan, dörd xan birləşirlər, yəni Gürcü xanın köməyə çağırlar, çox təəssüf ki, yəni Şəkiyə qarşı, yəni Şəki xanı Hacı Çələbi heç kimi saymır da, Şəki xanı da, Çələbi xanı da çox güclü idi axı. Həm də ki tam hökm Azərbaycan hökmdar olmasa istəyir, onları saymırdı. Onlar qarşı birləşmək istəyirlər. Bu elə olur ki, İraqlı ilə Kartli Kaxay deyə çağırlardı. İraqlı ilə Teymuraz olar işte, əsir götürür dörd xanı. Yəni Gürcü mənbələrində qəribədir ki, başqa cür bilirlər. Orada artıq İraqlı xəyanətkar kimi bildirmirlər qələmə verir. Deyirlər ki, güya ki, Hacı Çələbi deyir, xəyan, haincəsini özümeyir Ruslar. Şeyə, İraqlı qoşunlar Gürcülərə. Güya ki, belə çıxır ki, dörd xanlıq birləşib Kəş xanlığına qarşı hücuma keçirlər. Elə olur ki, Hacı Çələbi güya ki, İraqın köməyə çağırmış. O da yəni o xanlara qarşı. Qəfildən Hacı Çələbi İraqlı hücuma keçirdi. Belə çox məmma qəribədir. Hər tarixdə bir cür bilir. Amma baxanda ki, İraqlı görünür da nə tər adam idi. Məsələn, xanı həqiqətən xainə oxşuyurdu. Çünki Azad xanı da Urmiya xanının sərkərdəsini də Fətəli xan sərkərdəsini. Arıq Azad xanı niyə bəs xain kimi verdi? Onu bir yerdə Şəki hücum eləmişdi, onu Kərim xan da təhvil verdi. Həqiqətən çox zalım Çarovdur İraqlı. Sonra baxanda Qazaxda, Şəmkirdə, Şəmsəddildə nə qədər insanlara xor elədi, nə qədər insanları Azərbaycandan yığıb Azərbaycanlara qarşı göndərirdi, qoşun göndərirdi. Nə qədər orada ellər gəldilər, Goranboy ərazisindən, Qarabağ ərazisindən, Qarabağ xanlığına köçdülər. Hə, elə olur ki, Çələbi xan da qəfildən hücum eləyir darmadağın İraq ikinci dəfə məğlub edir. Bu ən böyük xanlıqlar dövründə döyüşlərdən biri idi. Bəlkə də ha, Qobluşan döyüşündən sonra. Bu, o vaxtı bildiyimiz kimi Qarabağ dövründə bildiyimiz kimi Qarabağ xanlıqlar tarixinə ən çox Qarabağ xanlığı tarixçilər yazmışdılar da. Ən çox Mirzə Adıgözəl bəy Cavanşir, Camal bəy Cavanşir, sonra üçüncü ən çox Bakı, Abbas Qulam Bakı xanı bilirdi. O dövrə yaxşı yazıb tarixdə. Sonra Şəki xanlığının tarixində də yazılıb da bu xanlıqlar dövrünə aid qiymətli məlumatlar var. Bir də ki, Ruslar da Azərbaycanda olan hadisələri çox izləyirdilər. Sonra bir Butkov adı, yəni məlumatlar Azərbaycan işğalına hazırlaşırlar. Çünki məlumatlar əldə edilir. Butkov Rus mənbələrində deyir ki, Rus tarixçi. O deyir ki, hadisə 6000 Gürcü əsgəri qırıldı həmin o döyüşdə. Gəncə yaxınında Hacı Çələbi xanlığı o döyüşdən İraq arasında döyüşdə. Sonra Şəmkirdə, Şəmsəddə, Qazaxda qabağın kəsilə yenə qırıldı, çoxlu qırıldı. Hələ nə qədər də yad deyir ki, əsrə düşüb. Hələ 6000 əsgər qırılıb da. Təsəvvür edir ki, hələ çox xeyli də əsir deyir, əsgər əsir düşüb. Bəlkə də 10 min itki veriblər Gürcü. Yəni, bu xanlıqlar dövründə böyük rəqəmidir. Sonra demək olar ki, Çələbi xan dövründə bircə 3 il, 1752-ci ildən 55-ci ilə kimi, onun ölümünə kimi Ağa kişi bəy oğlunu qoyur ki, Borcalı sərhədində, Gürcüstan sərhədində, Tiflisə yaxın yerdə də buraxmasın Gürcüstan. Yəni Gürcüstan İrəvan xanlığına, Qarabağ xanlığına, Gəncəyə, Naxçıvana, Adraza kimi basqınlar edirdi. Bu dəfə də Azad xandan birləşib, ikinci İraqlı birbaşa Şəkinin özünə hücum edir. Yəni Kaxetiya tərəfdə, yəni Kartli Tiflis tərəfdədir. Yəni o iki hissədən ibarətdir bu padşahlıq. Kartli Kaxeti. Kaxetiya bu Şəkinin qonşu olan vilayətdə Türkiyənin. O tərəfdən birbaşa Şəkin, oradan demək olar ki, hücum olmurdu Şəkiyə. Üçüncü dəfədə Hacı Çələbi darmadağın elədi. Azad xanla ikinci İraqın qoşunlarını. Yəni nə demək olar, Qarabağı Şirvanı ala bilmədi. Təbrizi ala bilmədi, amma məsələn 3 dəfə qələbə çaldı ikinci İraqla. Həqiqətən möhtəşəmdir. Ən böyük qələbələrdir. Sonra bundan başqa fikir verin, Nadir Şah ölən kimi Hacı Çələbi xan Təbrizi almaq istəyir. 360 kilometr Şəkidən gedirlər. Gəncəni ala Şəkini Təbrizi ala bilməsələr də, amma yenə sonradan Əmir Aslan xan Cənubi Azərbaycan xanlıqlarını birləşdirən bir canı Şəkiyə qoşun çəkir, onu da qoşunlara məğlub elə. Hətta bu döyüşdə işte, nəsə qəribədir ki, Hacı Çələbin özü döyüşmür. Sərkərdə kimi oğlunu göndərir. Oğlu ölür bu döyüşdə. Yenə də Şəkilər qalıb. Yəni öz torpaqlarını qoruya bilirlər. Həqiqətən də döyüşkən məhalədir Şəki əhalisi. Həmişə elə olur. Bir də ki bu Hacı Çələbi xanının bu Qarabağ xanlığına hücumu Pənah xanla çox Qarabağ xanlığına yavaş-yavaş keçmək olar. Pənah xan hansı ki Nadirin sərkərdələrinin də Cavanşir, Sarıcalı, Qarabağda bu Tərbərdə tərəflərdə o yaşayır Cavanşir elə.
Fikir 32 Cavanşir. Fikir verin. Deməli Şakir bir də Şirvan xanları hücum eləyir Qarabağa. Həmin dövrdə Pənah xan xanlıq yaratmışdı. Bayat qalasını timişdi də Qarabağda. Fikir 4 dənə 5 dənə məlikliyi var idi. Erməni məlikləri var idi Azərbaycan Qarabağda da o dövrdə. Yəni Gülüstan Talış məlikliyi idi. İndi keçmiş Şamyan rayonundaydı. Sonra Çiləbirt məlikliyi idi. Hansı ki bu Ağdərə rayonundaydı və yaxud da Laçın Xaçında da Xaçın məlikliyi Laçın bir Gəlbəcər arasında idi. Sonra da ki bir dəfə Talışdı, Xaçındı, Çiləbirtdi. Bir də obisi ikisi Xəmsə məlikləri. Dizak məliyi hansı Ağdam tərəfdə idi. Bu 4 məliklərə qarşı 5, biri xitminə müttəfiq olur, 4-ünə qarşı döyüşür. Onlar da çağırırdı Şəki, yəni Pana xan burada qalatı ki ona qarşı. Yəni, kim Qarabağ hücum edilsə onların tərəfində döyüşürdü erməni məlikləri. Güya təsəvvür eləyin, Şirvan Şəki xanlığı Qarabağa hücum eləyir. Ondan başqa Ərəş sultanlığı, Qəbələ sultanlığı, İlisu sultanlığı, Carbadakan cəmatlığı Şəki xanlığına asılı idi. Yazılıb ki, Mirza adı gözəl və Cavanşir deyir ki, Dərbətdən Şirvan, kürə kimi Şirvanat qoşunu cəm eləyir. Dərbətdən hətta Cənubi Dağıstanda Şadi tələb ehtimal ki, qoşunu yığmışdı. Bir də Şirvan xan. O dövrdə görün, nə qədər qüvvəyə qarşı 4 dənə erməni məlim fikirin. Şəki Şirvan xanlığı, 2 xanlıq, 3 sultanlıq, 5 elədi. Şəki Carbadakan cəmatlığı, 6. Sonra 4 erməni məlim, 10, 10, 10. 10 kiçik dövlətin, Qafqaz dövlətinin qoşunlarına qarşı Pənah xan nətən igidcəsən döyüşür. Yəni, həqiqətən də çox həqiqətən çox maraqlıdır. Yəni, ona qədər öz böyük qüvvəsi də olmur. Deyir, mənbələrdə yazır ki, məsələn, Pənah xan Gəncəyə, məsələn, İrəvana hücum edən 4000 qoşun olub, böyük qoşun ordusu da olmurdu Pənah xan. Təzə, çünki xanlıq hələ təzə yaranmışdı. Görün, nə qədər böyük qüvvəyə qarşı yenə müqavimət göstərirdi, yəni ala bilmirdi. Hətta Bayat qalasından elə çıxışlar elə çıxır ki, yazır ki, Şəki Şirvan qoşunlarının eşkəklərinin atlarının qatırlarını da hamısını gətirirlər qalaya, soyurlar Şəki. Onlar da bir ay mühasisədə alır, Şəki sələbi ala bilmirlər. Belə məşhur kəlamı var, olur, məsələr məsələdir. Pənah xan bir bəy idi, biz yanına xan ev getdi və yaxud da sikəsiz gümüş idi, biz sikə vurduq getdi. Həqiqətən də, ümumiyyətlə baxanda qoşunların sayı nə qədər ola bilərdi? Maraqlıdır. Məsələn, o dövrdə Azərbaycan xanları bəzi 10 min, 12 min, bəzi 25 minə yaxın, məsələn, Qubaş Şirvan xanlıqları 25 minə qarşı 25 minə yaxın əsgər toplaya bilirdi. Məsələn, qüvvələri hesablayanda 10 kiçik Şirvanla Şəki xanlığı 25 minə yaxın qoşun toplaya bilirdi, 50 min eləyib. Bundan başqa sultanlıq, 3 sultanlıq 10 minə yaxın qoşun verə bilərdi. Hadi Carbadakan cəmatlığı 7 min əsgər verə bilərdi. Dağıstandan muzlu döyüşçülər gələ bilərdi. 4 erməni məlikliyinə qədər qoşun toplaya bilərdi. Məsələn, erməni mənbələrdə də bildirir ki, görək 5 məlikli 60 minə yaxın qoşun topluyurdu, amma bu biraz şişirdirdilər da. 1 məlikli 12 min qoşun toplaya bilmədi. Xanlıqlar Bakı xanlığının, Gəncə xanlığının boyda ordusu olmur. Təbriz o qədər böyük şəhərdə 10 min qoşunu olurdu Təbriz xanı. Yəni, sözümü nə gətirirəm? Bir neçə min ola bilərdi. 4-ü bir yerdə bəlkə də 15 min qoşunu topa. Təsəvvür elinin o boyutə qüvvəyə qarşı, bəlkə bilinmir də nə qədər dəqiqlə yazılmıyor o dövr, nə qədər qoşunu hücuma keçir, bayat qalası mühasirə. Bəlkə də 20 min olubdur, bəlkə də 30-40-50 min, yəni dəqiq bilmək olmur. 50-60 min də ola bilər, çünki o boyutda kiçik dövlət də olsa 10 dənə dövlət idi. Yəni, bununla da Pənah xan tab gətirir. Yəni, həqiqətən də çox cəsur sərkərdə olubdur Pənah xan. Sonradan qoşun geri çəkilir. Yəni, Qarabağ xanlığı Pənah xan dövrünə sonra bəzi yerlərdə ələ keçir. Naxçıvan Qaradağ xanı da ondan asılı olur. Gəncə xanlığına toxulanda, Gəncə xanlığı demək olar ki, ya Qarabağ xanlığına, ya Gürcü sarlığına, Kartli-Kaxetiya sarlığının asılı olub da uzunma. Bəzən ikisi bölüşdürdü onların vergisini. İrəvan xanlığı da Kartli-Kaxetiya sarlığının asılı olub. Naxçıvan xanlığı, Qaradağ xanlığı, Qarabağ xanlığının asılı olubdu. Sonra, yəni, ən güclüsü Şimali Azərbaycanda Quba idi, Şəki idi. Bir də ki, Qarabağ xanlığı idi. Ən üçü, bu üçü ən güclü idi. Sonra, Quba xanlığına keçəndə, Fətəli xan dövründə. Demək olar ki, Fətəli xan. Hangi güclü xanlardan biri? Şirvan Şahlar dövlətinin 60-cı illərdə qısa müddətdə 10 il çəkməmiş bərpa eləmişdi. Fikir verin, 1-ci 1759-cu ildə hakimə gəlir də. Demək olar ki, Dərbəndi qısa müddətə alır, Bakının döyüşçüsü deməli alır qızını, yəni sonra asılı qohum olurlar Bakı xanından.
Sonra Cavad xana da asıl bir Şirvana qarşı biraz sərtin olur. Yəni təkcə qüvvə topla bilmir. Hətta Şaki xana bir yerdə hücum edirlər daha. 3 dəfə Şirvana hücum edir. 1764, 68, 67, 68-ci illərdə. Demək olar ki, 60-cı illərdə də Şirvanşahlar dövlətini Qubalı Fətəli xan bərpa eləmişdi. Şirvanşahların ərazisi Dərbənd idi, Bakı idi, Şamaxı Şirvanxanın ərazisi idi. Muğaniydi, sonra Cavad xanlığı, bir də Salyan sultanı vardı. Həmin ərazi 60-cı illərdə bərpa eləmişdi. Rus böyük güclü dövlət qurmuşdu. Hətta rusların rus mənbələri bilir ki, 40 minə yaxın ordu toplayırdı. O toplamışdı Fətəli xan. Bu hər xanlığa müəssil olmurdu. Müqayisə üçün deyim ki, Bakı xanlığının yazılana görə mənbələrdə 500 yaxud 1000 əsgəri var idi. Amma 40 minə yaxın o böyük ordu. Hətta nəinki Azərbaycan, Fətəli Qubalı Fətəli xan, hətta Kərim xanın mübarizəyə hazırlaşdı. İranın şahı olmaq istəyirdi. Hə, sözünü ona gətirirəm ki, 60-cı illərdə də Şirvanşahlar dövlətini bərpa eləmişdi. Hətta özünü Şirvanşah adını da verir, götürə bilərdi. Şirvanın şahıdır, şah adlandıra bilərdi, amma nəsə eləmirdi. Mən Ruslardan çəkinirdi, yoxsa İran Kərim xanla güclü siyasətçi oldu, həqiqətən də güclü mahir sərkərdə də olubdu. Sonra 70-ci illərə bax, ümumiyyətlə bu xanlıqlar dövrünə baxanda dəhşətdir. Bəlkə də o vaxt dövrdə Azərbaycanda 500-600 min adam var idisə, bəlkə də onun 4-də 1-i, 5-də 1-i qırıldı. Həqiqətən çox basqınlar oldu. Nə qədər Dağıstan feodalları basqınladı Azərbaycan ərazisində, Araza kimi, Kürə kimi. Nə qədər Gürcü çarlığa hücum edildi Azərbaycan ərazisində. Sonradan türklər, sonradan ruslar, iranlar, Rus-İran müharibəsi başlayanlar, nə qədər qırğınlar oldu, nə qədər ona görə əhali artmırdı. Niyə o boyda o min illik şəhərlərin o qədər 10 min əhalisi vardı. Bakının, Gəncənin, Qəbələnin, Şəkinin. Niyə? Ona görə ki, bu qədər müharibələr getmişdi Azərbaycan. Əhali artmırdı. Bir Rusiya alandan sonra işğaldan sonra əməli başladı. İnkişaf getdi. Müharibə dayandı. Yəni inkişaf getdi. Əhali artdı sürətlə. İndi görün Bakının 2 min əhalisi. Gəncənin 300 min. O boyda hər demək şəhərlərin əhalisi artır. Ha, bu 70-ci illərdə Quba xanı, bu çox müəssir, ümumiyyətlə Quba xanı Fətəli xan demək olar ki, birləşdirmişdi Azərbaycan böyük bir hissəsini birləşdirdi, hətta Ərdəbili belə almışdı. Məhz bu ən böyük maniyyə demək olar ki, Dağıstan demək olar ki, Feodal Qarabağ xanı bir böyük koalisiya birləşdirdi Qubalı Fətəli xana qarşı. 60-cı illərdə bu ki, 5 xanlığa birləşdirdi. Dərbənd xanlığı, Bakı xanlığını, Cavad xanlığı, Salyan sultanı, Şamaxı xanlığını. 70-ci illərdən artıq başlayır Dağıstan feodalları, bir də Qarabağ, Şəki, Gürcü çarlığı üçü, bir də ki Dağıstan feodalı. 12 yaxın Dağıstanda kiçik dövlət ona qarşı birləşmişdi. Ən birinci 70-ci illərdə basqınlara başladı artıq. Onlar böyük rəngidir demək olar ki, Fətəli xanın. Bu böyük müharibə Qafqazda demək olar ki, Fətəli xana böyük zərb olur, böyük çətinləşdirir. Yəni ona görə Azərbaycanı birləşdirə bilmir. 70-ci illərdə ən birinci dinətər olur. Deməli Qarabağ, Şəki, bir də Gürcü qoşunları, bir də Avar xanı, Avar xanı, bir Avar xan Gürcü xanlığı idi o da. Ülüsal xanı, xan, sonra Ömər xan. Ən birinci Şamaxı özümə Şamaxını Fətəli xana geri çəkməyə məcbur elə az qoşun olduğuna görə Fətəli xan geri çəkir. Şamaxını alırlar. Sonra 73-cü ildə Fətəli xan hücum edib bir daha yəni onlara məğlub elə. Bu dəfə Avar xanı məcbur olur, Akuşallar olur da, Dağıstanlı xanlıqlar olur. Ona görə o Fətəli xanı istəyirlər ki, Avar xanı ona versin. Ona verir, o da öldürür. Bu dəfə bəlkə də bu böyük səhv idi. Bundan sonra təsəvvür nə qədər qoşun. 3 Qarabağ, Şəki, Gürcü, Çarığı, 3-ü, bir də ki, Cənubi Dağıstanda olan hardasa 10-a yaxın dövlət ona qarşı birləşir. Bəlkə 15 dənə dövlətdən döyüşür, 15 12 xanı. Tabasaran hakimliyi, Can Qutaylar, sonra Əmir Həmzə, Dişsiz Məhəmməd. Çoxlu Qazı Qumuq hakimliyi, sonra bir də qoşulur bilir. Yəni Şəki Ömər Avar xanın qisasını alır. Qovduşan yaxınlığında döyüşdə, yəni bir böyük döyüş, xanlıqlar dövrünün bəlkə də ən böyük döyüşü. Təsə 15 dənə dövlətə qarşı döyüş, kiçik dövlətə qarşı Qubalı Fətəli xan 5 dövlətdə özü birləşdirmişdi 5 xanlığa. 20 dövlətin böyük döyüşü idi. Tərəflərin orada nə qədər ordusunun sayını bilmək olmaz. Bəlkə də Fətəli xan 30 min, 25 min, 40 min qoşun toplamışdı onlara qarşı. Bəlkə də ona amma müttəfiqlərin qoşunu həqiqətən çox böyükdür. Bəlkə də 50 min, bəlkə də 60-70 min. Yəni çox ən böyük döyüş o Qovduşan döyüşü olub da. Hansı ki onda da yenə üstünlük Fətəli xandandı. Amma son anda Dağıstan hakimindən biri oğlu böyük qəfildən mərkəzinə hücum edir. Fətəli xan qoşunu mərkəzdən darmadağın olub dağılır. Yəni 70 sonradan Rusların köməyi ilə təzədən onları məğlub edə bilir. Bəzən hətta təsir altına salır. 70-ci illərdə
Bu 10 il demək olar ki, rəngidir Azərbaycan birləşdirmə. 80-ci illərdə baxanda Qubalı Fətəli xan artıq oşu Ərdəbilə hücum eləmişdi. Ruslar yəni Ərdəbil də almışdı hətta. Düzdür, Ruslar deyir, qorxurlar bundan, Cənub Azərbaycan yürüşündən geri çəkilməni. Yəni onu istəyirlər. Yəni, bəlkə də ondan geri çəkin məsələn yaxşı oldu. Düzdür, Allah bilir. Təbrizi də almağa yaxın idi. Artıq Qarabağ xanlığı da onun tam daxilində olacaqdı dövlətin. Yəni Qubalı da Azərbaycan dövlətin. Amma geri çəkilir, Rusiyadan çəkilir. 80-ci illərə baxanda, amma böyük Qarabağ az Qafqazda xanlıqlar dövründə ən böyük müharibə artıq Quba xanlarından Qarabağ xanlığı arasında olur. Təsəvvür edin, 80-ci illərdə 5 dəfə yürüş edir Fətəli xan, Qubalı Fətəli xan, Qarabağ ala bilmir. Bir dəfə hətta düz Ağdama kimi irəliləyir həqiqətən 100 kilometrdən artıq Qarabağ xanlığının içinə doğru. 80-ci illərdə, 81-də, 84-2-də, 84-də, 88-də baxın, nə qədər təsəvvürünün birində deyir ki, Dəsən Bakı xanım yazıbdır, təkcə muzluların sayı 13 minə çatır muzlu döyürsən Qarabağ üzərində. Bəlkə də o 40 min, 50 min qoşunu, düzün Allah bilir, bəlkə də 35 min. Böyük ordu ilə, o qədər böyük ordu ilə olur ki, İbrahim Xəlil xan Şuşaya çəkilir, vəziyyətin sonunu gözləyir, açıq döyüşə də çıxmır. Yəni, bununla da yenə də ala bilir. Həqiqətən də Qarabağ xanlığı alınmaz xanlığı idi. Demək olar ki, məsələn, adicə 1700 Pənah xan dövrünə baxanda görün, nə qədər hücumlar oldu. Ən birinci Bayat qalasına Şirvan xanlar hücumları ala bilmədilər. Şuşa qalasını tikdi, sonradan Məhəmməd Həsən xan Qazaya gəlib, yaxınlaşa da bilmir. Xatın arxada deyilən yerdə toplarını qoyub gedir. Quba Şuşanın özünə. 2 il keçir, sonra Quba Urmiyalı Fətəli xan. Bə, ən təhlükəli hücumlardan biri o idi. Ümumiyyətlə, Qarabağ tarixində Urmiyalı Fətəli xan bir yaxın döyüş yolu 35 minə qoşununla Şuşa qalasını hücuma keçir. Artıq buna da yadından çıxmış toxumadım. Pənah xan öz oğlunu verir. Bəzi deyir ki, oğlunu xaincəsinə ələ keçirib, ya ki, qızını evləndirir doğru. Bəzi deyir ki, yox, aslını bildirmək üçün görə veribdir. Biraz qəribədir. Bəs niyə əgər Qarabağlı Pənah xan öz oğlunu aslı, yəni Umiya xanını aslını bildirmək üçün oğluna girov verirsə, bəs niyə Kərim xan Zənddən Urmiyalı Fətəli xan döyüşəndə Pənah xan da Kərim xan da müttəfiq olar. Bilmirdi kimi o, bilmirdi mi məyər Urmiyalı Fətəli xan onun oğlunu öldürdürə bilər. Axı oğlu girov da axı biraz müəmmə, bəlkə də o vecinə deyil oğlunu öldürtmək. Bəs də istəmir də oğlunu, hər biri o, ata oğlu sevir, amma bəlkə də ki Kərim xatdan qorxduğuna görə ona müttəfiq, yəni çəkindən görə biraz müəmmalıdır həqiqətən bu oğlunu verməyi. Nə olsa da amma yenə də qəribədir ki Fətəli xan 9, yəni birisi də Kərim xanın zənddən qalan Pənah xanın qoşunları 9 ay mühasirədə Urmiyalı saxlayırlar. Ölməşlərini alırlar. Yəni Fətəli xan qəribədir ki, həmin müddətdə İbrahim Xəlil xanı, gələcək xanı, yəni Pənah xanı onu öldürtmür. Ha, ən böyük hücum, gücü təhlükəli hücumlardan biri onun hücumu idi. Yəni görün nə qədər hücum olur, Şuşa qalası alınmırdı. Ha, bir də ki, sonra Qarabağ Urmiya, Quba xan döyüşdə müharibəsi böyük, nə qədər qırğınlar oldu, nə qədər döyüşlər oldu. Bir dəfə Fətəli xan Kürün çayında dəhşətli məğlubiyyətə uğradı İbrahim Xəlil xan qoşunlarını. Bir dəfə Fətəli xan Qubalı hücumu ilə də Qarabağ xanına Ömər xan da qoşunları, Avar qoşunları, Gürcü qoşunları köməyə gəlir, ala bilmir. Yəni böyük məhz Qarabağ böyük mane olur. Çünki başqa yerlərdə almışdı. 1800-cü illə 1780-ci illərdə artıq Şəki xanlığına tab eləmişdi. Əyləş avtomatik o saatda Əyləş Qəbələ İlisi sultanlıqları, Cərbalakan zamanı da onun asılı idi. Gəncə xanlığında tab elədi ki, Qubalı Fətəli xan, sonra Şəmkir, Qazax, Şəmsəddin sultanlıqlar da ondan asılı oldu. Böyük bir ay. İndiki Azərbaycanın demək olar ki, Qarabağdan Naxçıvandan başqa bütün Şimali Azərbaycanı artıq Fətəli xan birləşdirmişdi. Amma onun məsələn ölümü 1789-cu ildə ölümündən sonra qəfildən bu birləşdirdiyi xanlıqlar dağılır hamısı. Çox təəssüf ki. Ümumiyyətlə, Qubalı Fətəli xan ölümünə də toxunanda ikinci İraqlı ilə Gürcüs Kartı Kaxayət sarılan görüşdən sonra ölür də vəfat edir. Bəzi də deyilənə görə Gürcüs sarı zəhərliyib onu. Ümumiyyətlə, Gürcüs xanında xanlıqlar çox görmək olur. Azad xana təhvil verməyiş. Dörd xanlığı xanicəsinə ələ keçirib, əsir kimi aparmağa. Niyəcə çox Fətəli xanında o zəhəri öldü? Bunu Allah bilir. Həqiqətən də çox hoş oldu. Məhz o niyə onun görüşdən qayıdandan sonra o saat Fətəli xan dünyasını dəyişdi?
Baxanda bu əziz bacı qardaşlar, yəni Şirvanşahlar da vətən bərpa eləmişdi, amma dövlət öləndən sonra Qubadlı vəfat eləndən sonra dövləti dağılır. Başqa nəyə toxunmaq olar? Yəni dedim ki, Qazax Şahin Pir Şəmsəd deyil, Borçalı Sultan Gürcülərdən çox şey edəmin dövrdə sonra İrəvan xanlığı, İrəvan qalası güclü olub, Ruslar dəfələrlə onu özümünə dala bilmədi. Ümumiyyətlə, əgər bir şey də deyim ki, xanlıqlar dövrünə toxunanda, əgər Rusiya da işğal eləməsəydi, İran işğal edəcəkdi. İndi bəlkə də indi Cənubi Azərbaycan İranın tərkibindəydi. İndi. Çünki Cənubi Azərbaycan fikir verin, Şimali Azərbaycan xanlıqları Rusiyanın tabeliyinə keçdi. Sonra Rusiyada neçə dənə dövlət quruldu. Çar Rusiyasından sonra Sovet İttifaqı. O da dağıldı. İndi Rusiya başqa da bir dövlətdir. Amma Şimali Azərbaycan yenə müstəqildir. Amma Cənubi Azərbaycan nə qismət olmadı onun müstəqilliyi, yəni Azərbaycanın birləşməyi. Görün, yəni İranda da neçə dəfə dövlət dəyişsə də Qacarlardan sonra Pəhləvilər gəldi, Şah rejimi devrildi. Şimdi İslam dövləti quruldu. Yenə də görsən ki, Cənubi Azərbaycan hələ də İranın tabeliyindədir. Yəni, o Qarabağ xanlığına baxan toxunanda, məsələn, məsələn, Şəki xanlığı döyüşdü, Gəncə xanlığı döyüşdü, Talış xanlığı, bəzi xanlar qorxularla döyüşürdü. Yəni, İranla çəkində İran, bəzi, məsələn, İbrahim Xəlil xan 32 nəfər qohumundan, nəsə Ruslar tərəfindən məhv edilməsi adamı dəhşətə gətirir. Yəni, ondan sonra heç kim Ruslara etibar eləmirdi, heç bir xanlıq Rusiyanın tərəfindən keçirdilər. O da müəmmalı hadisələrdən biridir. Yəni, Qarabağ xanlığı tabi olmasaydı nə olardı Rusiyaya? Həqiqətən Şuşa almaz qalırdı. Fikir verin, 3 dəfə Rus qoşunları İrəvanı mühasirə aldılar, 3 dəfə ala bilmədilər. Hər dəfə kömək gələndə. Bəs Qarabağ xanlığına kömək gələn olsaydı, həqiqətən Şuşa alınmazdı. Ruslar Şuşanı inandırıcı döyük alardı. Çünki iş İrəvanı ala bilmirlər. Şuşa gününə bir gülcü qalardı dağın zirvəsində. Ümumiyyətlə, baxanda, məsələn, adicə baxan, Ruslara baxanda Monqollar hücumlarında 4-5 knyazlıq da olsa birləşirdi Monqollara qarşı. Almanlar da birləşirdi başqalarına qarşı. Amma Ruslara qarşı demək olar ki, 3 xanlıq birləşib Ruslara qarşı çıxmadı. Gəncəyə hücum elanında Rusların. Məsələn, baxanda heç bir kömək gəlmədi. Bəlkə də kömək gəlsə də Gəncə alına bilməzdi. Məsələn, İrəvanı uzun müddət ala bilmirdilər axı. 22 ildən artıq ala bilməmişdilər Ruslar İrəvan qalasını. 3 xanlıq birləşsə, 3-4 xanlıq birləşsəydi, məsələn, fikir verin. 4 xanlıq birləşir Hacı Çələbiyə qarşı, məsələn, Pənah xan, Qarabağlı, Qaradağlı Kazım xan, Naxçıvanlı Heydər Qulu, bir də Gəncəli Şahverdi xan. 4 xanlıq Hacı Çələbiyə xanı, hələ gürcülər də köməyə çağırır. Şəkili Hacı Çələbiyə qarşı birləşirlər. 4 xanlıq Ruslara qarşı birləşmədi Şimali Azərbaycan. 4 xanlıq çox həqiqətən də hətta qalırsan. Yəni 4 xanlıq birləşdirsə, biz nə qədər qoşun toplayan, topla bilərlər. Şəki, Qarabağ, Şirvan, Gəncə. Üçü toplansaydı, bəlkə də 60-70 min qoşun topla bilərdi. 50 min, 60 min, 70 min. Rusları geri oturtmaq mümkün idi. Çünki böyük qüvvəni, hər Rus, çünki 1800-cü illərdə o dövrdə Rusların başı əsas Napoleon müharibələrinə qarışmışdı. Az Qafqazda böyük ordusu yoxdur Rusların, böyük qoşunu yeritmirdilər. Ona görə Abbas Mirzə dəfələr 3 dəfə İrəvan yaxınlığında onlar geri oturtmağa müvəffəq olmuşdu. Qarabağda da uğurlu əməliyyatlar çox olmuşdu Abbas Mirzənin, İran şahzadəsi. Yəni 3-4 Azərbaycan xanlığı birləşə bilmədi Ruslara qarşı və yaxud da İrana qarşı. Ona görə də məsələn loxma-loxma gəlib o Ruslar artıq tamamilə tabelinə oldular. Nə qədər general Rus generalları oldu, nə qədər zabitlər oldu. Minlərlə, azı 7000 itki, başqa bir videoda bildirmişəm, 7000 itki verir Ruslar Qafqazda, Azərbaycan alanda ən azı. Nəyə görə Ruslar Azərbaycan? Sonda bunu deyim ki, məsələn, ayrı toxunmağa nə var ki, Dərbənd də Cavan xanlığı da, Talış xanlığı da, Qaç xanlığı da, Şamaxıla, Qubadan asılıblar. Şəki ətrafında sultanlıqlar da, Zabarkənin zamanında ondan asılıblar. Yenə dediyim kimi, Gəncədir, İrəvandır, bunlar Gürcü sarından və yaxud da Qarabağ xanından asılıblar. İrəvan, sonra İrəvan xanlığı yəni çox Gürcü sarından da Qarabağdan yox. Naxçıvan xanlığı da yenə ki Qarabağ xanından asılıbdır. Əsasən Qarabağ, Şəki, Quba xanlıqları idi. Daha əsasən bunların aralarında gedən müharibələrdir. Ən çox bir-birlərinin üstün gəlirlər, biri digər gəlirlər. Niyə görə Ruslar, sonra deyim ki, Qafqazı belə aldılar Azərbaycanı. Ona görə ki, top tüfəng çox güclü inkişaf eləmişdi. 150 il Asiya xalqları Avropalılardan geridə qalırlar. Top tüfəngin qarşısında oxla çıxırlar. Zirehlə qalxan götürürlər. Qalxan, top gülən qalxan qarşısında, topun qarşısında qalxan nədir ki, aha, o yüklü, mənasızdır. Yəni, bunu Avropalı bilmişdi, 100, 1600-cü illərdə, 30 illik müharibədən sonra nizədir, oxdur, zirehdir. Bunlar hamısı
artıq Avropada, Avropa ordularının silinmişdi, artıq bu ləğv olmuşdu. Bir Kirasinlər qalırdı, dəmir geyimli süvarilər qalırdı, Napolyon dövründə hələ var idi. Amma ümumiyyətlə ordu yüngül geyinirdi, top tüfənglə mükəmməl ordular yaratmışdı Avropalılar. Amma elə atırdılar ki, məsələn o dövrdə tüfənglə dəqiqədə 2 və yaxud 3 atəş açmaq olurdu. Bəzi əsgər 2 dənə ata bilirdi, bəzi əsgər 3 dəfə ata bilirdi. Amma onun qarşısında bizim Azərbaycan xanlığı ən çox qılınsa bizim tüfəng toplu gücü inkişaf eləməmişdi. Top da atanda dəqiq ata bilmirdi. Ona görə belə müfəvvəq olurdular. Təsəvvür edin, kiçik bir qüvvənin ubuslar Abbas Mirza İranın qoşunlara qarşı təsəvvür edin. 18 dəfə, 30 dəfə çox olurdu bəlkə İran qoşunları ruslardan. Mənbələr bunu bilir. Adicə şeyə baxanda 1300 nəfərlik bir polk, bir dənə bir polk bəs edirdi Azərbaycan xanlığına. 1300. Şəki xanlığı Şəki xanı Səlim xan hansı ki çıxartmışdı bir ara o Rus qoşu dəstələrinin Şəkidən. Təsəvvür 1300 nəfərlik qoşuna qarşı döyüş 8000 nəfər. 7 dəfə çox qoşunun çıxır. Onunla da 50 nəfər. Onunla da baxanda Ruslar cəmi 50 nəfər iski verən bizim Azərbaycan Şəki dəstələri 500 nəfər, 10 dəfə çox. Zarbalakəndə də həmçinin hel olur. Orada ümumiyyətlə 20 dəfə çox Zarbalakəndə, yəni Rusların çox iski verir. Gəncənin alınmasında 2000 nəfər Gəncəli həlak oldu. 250 nəfər Rus həlak oldu. Ümumiyyətlə Qafqaz döyüşlərində, xanlıqlar dövründə Ruslar Qafqaz alanda bilirsiniz nə tələdi? Bir polk bir xanlığa bəs edirdi. Ruslar məsələn 50 nəfər itirirsə, bizimkilər ondan 10 dəfə 20 dəfə çox itirirdi. Çünki artıq dövrən dəyişmişdi. Top tüfənglə mükəmməl ordu, nizami ordu. Süvarilər rol oynamırdı, əziz dostlar. Süvarilər baxanda Avropa, Napolyon ordusunda baxanda, Ruslara baxanda, heç Napolyona nə gedir ki? Ruslara baxanda 5000 nəfəri orduda 500 nəfər süvari olurdu, uzağı 1000 nəfər. Yəni ordunun 10%, 5-10% süvari olurdu. Bizdə amma əksi nə olurdu? Əsasən süvarilər olurdu. Çünki topun qabağında süvari heç nədir. Biz nə tərəf elə biri aşağı atırdı. Ön cərgə rusları məsələn tüfənglə arxa cərgə bu atır sonra arxa cərgə. Pulyom elə bir tapança kimi pulyom ayrı atırlar həmin dövrdə. Bir fasiləsiz atırlar, piçik tökürdülər süvari. Amma bizimkilər bunu götürüb görəndə məsələn Avar xan qoşunları Zarbalakənd o tərəflərdə məğlub olanda ruslara təsirini dəhşətə gəlirdi top tüfənglə. Belə top tüfənglə mükəmməl ordu yaratmaq lazımdır. Çünki Qafqaz, ümumiyyətlə Asiya xalqları geridə qalırdı gözəli. Ona görə belə asanlıqla Avropalılar Osmanlı İmperiyasına nə qədər məğlubiyyət uğratdılar. Türk, Avstriyalılar, Ruslar Osmanlı İmperiyasına və yaxud da Ruslar İrana və yaxud da birinci, ikinci dünya müharibəsində dünyanın böyük bir hissəsi xristianların əlində idi. Buna görə idi geridə qalmaqla. Nəyə görə Nadir Şah bu qədər qələbə çaldı? Uşaq vaxtdan, gənc vaxtdan tüfəngçi olubdu. Ona görə elə ordu qurmuşdu ki, top tüfənglə elə bir ki, bir Nadir Şah idi əsasən böyük nailiyyətlər olan ən çox. Fikir elə bir ki, Avropa ordusu Asi müsəlmanların içində idi. Ona görə Əfqanları, Özbəkləri, Türkmənləri, Hindliləri, Türkləri məğlubiyyətə uğra bildi. Çox çox dövrünə görə, zamanəsinə görə çox qüdrətli, güclü dövrü. Top tüfəngi uyğun ordu qura bilmişdi. Amma Azərbaycanda xanlıqlarında bu yox idi. İran, Türkiyədə belə deyil. Belə ordu yox idi. Ona görə Ruslar gəlib aldılar tamamilə Qafqazı. İkinci dünya, ümumiyyətlə, birinci dünya, birinci Rusiya müharibəsi haradasa 10 il çəkdi da. Amma ikincisi heç 3 il də çəkmədi. Qısa bir müddətdə darmadan elə Tehrana hücum hazırlaşdılar Ruslar artıq Təbrizlərdən belə alıb. Bu qədər əziz dostlar, həqiqətən amma Şimali Azərbaycan xanlıqlarına toxunmaq istəyəndə ən vacib hadisələr demək olar ki, bunlar idi. Allah Azərbaycanı belə parçalanmadan qorusun, sağ olun. Salam əziz dostlar, əziz tarix sevərlər. Bu videoda mən sadalamaq istəyirəm ki, Ruslar Azərbaycana işğal edəndə nə qədər itki verib, ən azı, yəni video söhbət gedir, mənbələrdə bildirilən ən azı. Ən birinci Ruslar 1800-ci illərdə İrəvan xanlığını, hətta Rusiya-İran müharibəsi başlamazdan əvvəl İrəvan xanlığı hücum eləyəndə Sisyanov 200 nəfər əsgər itirib. Sonrakı illərdə birinci, ikinci Rus-İran müharibələri dövründə 4 dəfə düz Ruslar İrəvan xanlığına hücuma keçiblər. 4 dəfə, 3 dəfə mühasirəyə ala bilməyiblər. Hər dəfə Abbas Mirza kömək gəlib ala bilməyiblər. Ən böyük itkiləri Ruslar İrəvan yaxınlığına demək olar ki, verib. 1804-cü ildə birinci dəfə İrəvanı mühasirə eləndə Abbas Mirzənin ordusu ki, Fətəli Şahdır kömək gələndə demək olar ki, Ruslar 700 nəfər əsgər itirib. İkinci dəfə 1804 il sonra 8-ci ildə hücuma keçəndə İrəvan xanlığına, İrəvan qalasını almaq istəyəndə
1500 əsgər itirib. Üçüncü dəfə ikinci Rus İran müharibəsi dövründə mühasirə alırlar İrəvanda. Onda 1100 əsgər itiriblər. Bir dəfə 700, bir dəfə 1100, bir dəfə də 1500. Sonra bundan başqa Gəncəni Ruslar alanda hardasa 250 nəfər əsgər itirib. Zərbələkənə birinci dəfə hücum edəndə 50 nəfər əsgər itirib Rus 50 nəfərə yaxın Rus ordusu. İkinci dəfə düz 500 nəfər əsgər itirib Zərbələkənə. 1805-ci ildə hətta Rus general Bulqakov öldürülüb həmin döyüşdə. Hətta başqa bir general Sisyanov baş yaxınlandı. Azərbaycanda çox generallar olub Rusların. Sonra Şəki xana 1800-ci illərdə Rus qoşunlara qarşı döyüşəndə 50 nəfər Rus əsgəri öldürür. Hansı ki Şəki xana onunla İrana qaçır 50 nəfər. Lənkəran qalasını alanda Ruslar 950 nəfər əsgər itirir. Sonra Cavanmut döyüşündə Abbas Mirzəyə qarşı Azərbaycanda Muğan tərəfdə Ruslar yenə 950 nəfərə yaxın əsgər itirib. Lisanoviçin dəstəsini Abbas Mirzə Qarabağda geri 30'larında hardasa 200 nəfər əsgər itirib Ruslar. Sonra bundan başqa ikinci Rus-İran müharibəsi dövründə Abbas Mirzənin ordusuna qarşı Ruslar Şəmkirdə bir də Gəncə yaxınlarda birisi də qələbə çalıb. İki döyüşdə hardasa 250 nəfər Ruslar əsgər itirib. Aslandız döyüşündə yenə az əsgər itirib Ruslar. 27 nəfər Ruslar əsgər itirib. Ümumiyyətlə, sonra bir Quba xanı Şeyxəli xana qarşı da hardasa Rusların 5 döyüşü olur. 5 dəfə Şeyxəli xanı onlarla döyüşüb. 2 dəfə qələbə çalıb. 3 dəfə məğlub olub. Bir döyüşündə cəmi hardasa 350 nəfər əsgər itirib Ruslar onun Şeyxəlinə qarşı bir döyüşdə 350 nəfər. Hətta 4 döyüşündə bilinmir. Yəni bu videoda ən azı hesablamalara görə ən azı Ruslar Azərbaycanı işğal eləyəndə 7000'e yaxın əsgər itirib. Ən azı mənbələrdə yəni bildirən. Yəni məsələn, yəni burada hamısı bildirilmir. Məsələn, Qubalı Şeyxəli xana qarşı bir döyüşdə 350 nəfər əsgər itirir Ruslar, amma 4 döyüşdən yəni mənbələrdə deyilmir tərəf nə qədər Ruslar itki verib. Sonra bundan başqa Qarabağda ümumiyyətlə çox döyüş olub Abbas Mirzəyə qarşı. Uğurla mədəd olub Abbas Mirzə, İran sərkərdəsi, şahzadə. Sonra, yəni sadaladım kimi, İrəvan yaxınlarında 3 dəfə Ruslar geri oturdular. 1500, 1100, bir də 700 nəfər əsgər itiriblər. Amma İrəvanı alanda nə qədər əsgər itirildi, məsələn, deyilmir mənbələrdə. Bu qədər demək olar ki, ən azı Ruslar Azərbaycanda 7000 əsgər itirib. Amma bu ən azı da mənbələrdə bilirlər. Hətta bundan da çox ola bilər. Dinlədiyiniz üçün sağ olun.